icra. Salam hörmətli tamaşaçılar, qanun və icra verişləri biz yenə sizinlə. İlk öncə bugün cəmiyyətdə vətəndaşlar daha çox maraqlandıran bir sahə, bir mövzu baş vuracaq. Həmən mövzunun bugünləri dəyərli ekspertlərini təhlil edəcək. Bugünkü mövzumuz ondan ibarətdir ki, el arasında öz başına və qanunsuz tikililərdən söhbət açacaq. Bu tikililər, qanunsuz tikililərin sökülməsi ilə bağlı yerli icra hakimiyyətinin və maraqlı şəxslərin ərizəsi əsasında necə sökülə bilər, məhkəmə qərarı olmadan bu tikililərin dayandırılması ilə bağlı eyni zamanda aparılan tikililərə el arasında belə bir ifadə daha çox işlədir. Göz yumma ilə tikilən tikillərin sonradan dövlət qeydiyyatı alınmasını və onun əsaslarından biz danışacağıq. Bunun üçün bu mövzunu təhlil etmək üçün hörmətli ekspertlər, dəyərli ekspertlər dəvət etmişik. Həmən ekspertlər sizə təqdim edim, sonra biz mövzumuza qayıdacağıq. Rasim Hüseynov, hüquqşünas. Qabil Ağayev, hüquqşünas. Vasif Rzayev, hüquqşünas. Bugünkü mövzumuz birbaşa hüquqi sahə olduğu üçün, ona görə də bugünkü belə deyək ki, mövzumuza uyğun olaraq biz hüquqşünasa dəvət etmişik. Eyni zamanda bizim verişimizin amprası ilə hüquqi veriş olduğuna görə biz sizi dəvət etməklə bugünkü cəmiyyətimizdə insanlar arasında ən çox maraqlanan bir sahə. Bugün Bakı və Bakı ətraf kəndlərində, Respublikanın hər bir yerində öz başına tikilər bir daha çox rast gəlir. Məhkəmə çəkişmələrində eyni zamanda yerli, yersiz, belə deyək, bələdiyyə və eyni zamanda icra hakimiyyətinin bir qrup məmurları varkən vətəndaşlara müdaxilə etməklə tikililəri sökürlər və bu da biz bilirik ki, bu hüquqi cəhətdən qanunsuzdur. Məhkəmənin qərarı olmadan heç kəsin iradəsinə zidd və yaxud onun əmlakına toxunmaq olmaz və sökülməsi ilə qəti qadağandır. Bunun üçün də Vasif müəllim, siz təcrübəli hüquqşünassınız. Buyurun, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirik. Sizin də qeyd etdiyiniz kimi, burada əsas söhbət özbaşına tikililərdən gedir. Yəni, bu bəzən qanunsuz tikili də adlanır, amma qanunvericilikdə əsasən bunun anlayışı özbaşına tikili şəklindədir. Özbaşına tikili nə deməkdir? Konkret olaraq Azərbaycan Respublikası Mülki Məcəlləsinin 180-ci maddəsində öz əksini tapmışdır ki, və orada birbaşa qeyd olunur ki, özbaşına tikinti, tikinti məqsədləri üçün ayrılmayan torpaq sahələrində, eyni zamanda şəhər salma tikinti və normalarına riayət edilmədən aparılmış tikinti obyektləri və eyni zamanda bu xüsusi olaraq buna icazə alınması tələb olunan tikinti obyektləri o icazə alınmadan tikilən, istənilən bir tikili qurğu özbaşına tikili sayılır. Yəni, bu üç əsas, belə deyək, belə deyək ki, həmi təqdim edək, həmi eyni zamanda belə fikirlərini, qısa fikirlərini öyrənək, sonra biz mövzumuzu təhlil edəcəyik. Qabil müəllim, buyurun. Çox sağ olun, Əhməd müəllim, dəvətiniz üçün. Mövzu geniş mövzudur. Öz başına tikili anlayışı. İnşallah sabah eyni vaxtda bu Sumqayıtdan yayınlanan, Dünya TV kanalından yayınlanan qanun və icra verişi olaraq biz sabah 14:30-dan 14:10-a qədər bu mövzumu arxasında davam etdirəcəyik. Yəni qeyd etdiyimiz kimi öz başına tikili ilə bağlı bir dəqiqə kifayət qədər mülki hüquq pozuntusu var. Yəni məhkəmə icraatında bir çox işlər var ki, deməli bələdiyyə fondunda olan torpaq sahəsi, dövlət mülkiyyətində və yaxud da ki, neft şirkətinin balansında olan torpaqlarda, belə deyək də, yəni qanunsuz tikilmiş, öz başına tikili evlərlə bağlı mübahisələr var. Deməli, aidiyyəti üzrə orqanlar, məhkəmə instansiyalarına müraciət edirlər. Həmin tikillərin qanunsuz və öz başına tikildiyi ilə bağlı iddialar sürürəli və artıq Azərbaycanda demək olar ki, bu barədə bir neçə məhkəmə təcrübəsi formalaşıb və bu da öz başına tikili və ya hörmətli həmkar qeyd elədi. Yəni, mülki məcəllənin 180-ci maddəsinin təsiri altına düşür. İnşallah, irəliyən dəqiqədə ona biz münasibət bildirəcək, təhlil edəcək. Rasim müəllim, ümumiyyətlə, siz hüquq mühafizə orqanında işləmişsiniz, yetərincə təcrübəniz var. Cinayət məcəlləsində 188-ci maddə var. Zəbt olunmuş torpaqlarla bağlı iddialar qaldırdı. Həmən şəxslər barəsində hətta 6 aya qədər həbs də var. Ümumiyyət təcrübənizdə belə bir şeylə rastlaşmısınızmı? Bəli, Cinayət Məcəlləsinin, Əhbər müəllim, qeyd etdiyiniz kimi 188-ci maddəsində qeyri-qanuni formada hüquqa zidd olaraq bəzi, məsələn, ayrılmayan torpaq sahələrində, dövlət tərəfindən torpaq sahələrində vətəndaşlar, şəxslər görürsünüz ki, hardasa bir hasarlama iş aparır və yaxud da orada müəyyən becərmə işləri aparırlar. Bu, birbaşa qabaqlar bu cür konkret maddələr qoyulmamışdı. Hal-hazırda, dediyim kimi, bu 188-ci maddənin birinci hissəsində qeyd olunduğu kimi, hardasa bu 8.000-10.000 demək manat cərimə demək tətbiq olunur. Əgər bunun bir effekti olmasa, bir ildən 3 ilə kimi də cinayət azadlıqdan məhrum etmək ilə kifayətlənir. Əgər hər hansı bir ayrılmayan torpaq sahəsində dövlət tərəfindən tikinti aparılarsa, bir ildən
3 ilə qədər cinayət azadlıqdan məhrum etmə formasında məsələn ağır cəza nəzərdə tutulan sanksiya nəzərdə tutulan azadlıqdan məhrum etmə ilə bağlı. Bəli. Sonra burada ayrı məsələn 188-ci maddənin 3-cü punktunda həmçinin qeyd olunur ki, kənd təsərrüfat sahəsi üçün ayrılmış torpaqlarda əgər vətəndaşlar öz başına eləyərək orada müəyyən becərmə işləri və yaxud da tikinti işləri aparlarsa onlar haqqında 5 ildən 3 ildən 5 ilə kimi demək azadlıqdan məhrum etmə və axırıncı onu da deyim belə deyək. İnşallah rəyləyən dəqiqədə biz fikrimə aparacaq bu sahədə. Buyurun. Yəni axırıncı demək əgər bu formada öz başına tikinti halları təkrarən baş verərsə, ən ağır cəza forması demək əgər burada ortaya çıxarsa ki, hansısa bir vəzifəli şəxs öz vəzifəsindən sui-istifadə edərək torpaqların paylanmasında vətəndaşlarla şəxsi maraq, tamaq naminə iş görüb onlara imkan yaradıb, 5 ildən 8 ilə kimi cinayət azadlıqdan məhrum etməklə cəzalandırılır. Bəli. Aydın, çox sorun dəyərli fikrinizə görə. Mən bir şey qeytmək istəyirəm ki, ümumiyyətlə bu günləri Bakı və Bakı ətrafı kəndlərində, belə deyək ki, bu hallarla, bu faktlarla, bu yanaşmalar daha çoxdur. Öz başına tikirlər və onların dövlət qeydiyyatının alınması ilə vətəndaşlarımızın yaşadığı problemlər. Bu günləri biz hesab edirik ki, bu mövzumuz ən çox aktual mövzulardan biridir. Həqiqətən də torpaq sahəsində vətəndaş istəyir yaşasın. Bugün cəmiyyətimizdə hamı istəyir ki, komfortlu bir həyat yaşasın. Onun Bakı şəhəri və Bakı ətrafında, Xəzər dənizi və onun qoynunda və belə deyək ki, yaxın bir məsafədə ev olsun, insanlar bir dəfə yaşayır bu həyatda. Allah Taala insana 60-70 ömür verir. Elə hər zaman insanlar istəyir ki, belə deyək ki, Bakı və paytaxt şəhərdə yaşasın. Belə olan hallarda vətəndaşlarımız üz tutur Bakı şəhəri və onun ətrafında evlər tikilir. Yaxşı evlər tikilir, amma sadəcə olaraq sonra vətəndaşlarımız həmin mənzillərin qeydiyyatı ilə bağlı problemlər yaşayır. Sonra da məlum olur ki, həmin torpaq sahəsi barədə bunun nə mülkiyyətində var, eyni zamanda tikilən tikilərlə bağlı bunun heç bir hüququ yoxdur. Vasim, ümumiyyətlə, belə deyək, vətəndaşlarımız, belə deyək ki, çox vaxtı ən çox rastlaşdığı, ata-baba torpağı var, heç bir sənət yoxdur, hasarlayır. Dövlət də bu və ya digər formadan, rəsmən demişkən, göz yumur insanlar orada 100.000-200.000 dollarlıq civarında evlər tikilir. Asabinəkar tikilir, villalar tikilir, yaşayış və fərdi evlər tikilir. Tikilir, amma sadəcə olaraq buna sonradan dövlət qeydiyyatına alınmır. Bax, bu öz başına tikili sayılə bilərmi? Buyurun. Yəni, bununla bağlı mən qeyd etdim. Mülki məcəllədə ən çox verilən suallardan biri budur ki, biz necə edək, bizim xəbərimiz yox idi. Sanki biz necə edək ki, bizim tikilimiz... Bu məmur ifadəsidir. Yox, bunu vətəndaşlar belə bəzən deyirlər ki, biz məsələn, biz öz başına tikili əslində tikmək fikrimiz yoxdur. Sadəcə olaraq tikirik, hesab edirik ki, buna sənəd veriləcək və s. və ilə axır. Amma konstitusiyanın 43-cü maddəsi tamamilə fərqli yanaşır. Yəni, tikililərə revans verir, şərait yaradır. Dövlət, konstitusiyanın hüququmuz deyir ki, insan tikib yaratmalıdır. Amma qanun çərçivəsində. Bəli, təbii ki. Orada əsas prinsip ondan ibarətdir ki, mülki qanunvericilik də qeyd edir ki, şəxs öz mülkiyyətində, istifadəsində, icarəsində olan, yəni rəsmi olaraq mülkiyyəti istifadə və icarəsində olan hər hansı bir torpaq sahəsində hər hansı bir tikili apara bilər. Yəni, bax qeyd etdim, biraz açıq şəkildə, sadə şəkildə ifadə edim ki, hər kəs, hər bir vətəndaş bilməlidir ki, onun tikinti aparılması üçün öncə həmin, tutaq ki, fərdi yaşayış evi tikmək istəyir, daha sadə dildə ifadə edək. Mütləq onun ərazisində, yəni tikmək istədiyi torpaq sahəsi ya onun mülkiyyətində, ya onun istifadəsində və yaxud icarəsində olmalıdır. Digər tərəfdən də bu tikinti məqsədləri üçün ayrılmış torpaq sahəsi olmalıdır. Əgər bu olmadığı təqdirdə tikiləcək ki, hər hansı bir tikili öz başına sayılacaq. Və yaxud da ki, siz bilirsiniz ki, şəhər salma və tikinti məcəlləsinə əsasən hündürlüyü 12 metr, mərtəbələrin sayı torpaqdan götürüldükdə 3 mərtəbə olan fərdi yaşayış evlərinin tikilməsi üçün icazə tələb olunmur. O zaman da onlar məlumatlandırma icraatı şəklində hər hansı bir tikinti layihəsinin planlaşdırma bölməsini təqdim etməlidirlər ki, həmin onlara irad bildirilməsə o öz başına tikili sayılmasın. Yəni bu ən çox verilən suallardan biri də odur ki, elə hesab edirlər ki, torpağı sizin dediyiniz kimi baba ata babadan qalıbsa və yaxud qonşu mənə dedisə 3000 manat pul verirəm sizə, gedin burada tikə bilərsiniz və onunla da mən tikirəm, sonradan xəbərim olur ki, siz demək qanunda başqa normalar vardı. İndi biz bu iki verilişdə çalışacağıq ki, öz başına tikili barədə tam məlumat verək ki, marifləndirici və bundan sonra heç olmasa həmin problemlər yaşanılmasın. Aydındır. Ümumiyyətlə, biz hesab edirik ki, qanunvericinin tələbləri tamamilə imperativ normada hamı üçün məcburdur. Bəli. Amma sadəcə bir gün vətəndaşlarımız qanunun tələblərinə əsasən, vətəndaşlarımız hüququ məlumatsızlıq nəticəsində maddi və mənəvi ziyanlar çəkilir. Məsələn, tikilir, müəyyən tikirlər tikilir. Məbləğdə, böyük məbləğdə tikirlər tikilir. Ümumiyyətlə, Vasiməm, siz necə hesab edirsiniz? Vətəndaşlarımız bax, bu məsələ ilə bağlı, dövlət qeydiyyatı ilə bağlı və ya torpaq və üzərində tikili, hansı
tikili torpaq xüsusi mülkiyyətdə olmadıqda dövlət qeydindən alınmaz. Belə olan halda tikilib, onda vətəndaşımız hansı bir prosesdən keçməlidir? Bu arada məlumatınız varmı? Yəni, ümumiyyətlə, qeyd etdiyiniz kimi də, mülki məcəllənin 180-ci maddəsində konkret qeyd olunur ki, mülkiyyətində olan torpaq sahəsində tikilmiş öz başına tikiliyə mülkiyyət hüququ verilir. Yəni, hətta öz başına tikili olsa belə, altında olan torpaq sahəsi sizin mülkiyyətinizdədirsə, o zaman da təbii ki, ona mülkiyyət hüququ veriləcəkdir. Amma orada yenə də bir istisna vardır ki, əgər mülkiyyət hüququnun verilməsi digər şəxslərin hüquq və mənafilərini pozursa və eyni zamanda hər hansı bir şəkildə təhlükə yaradacaq bir hal alırsa, hətta torpaq sahəsi sizin mülkiyyətinizdə olmuş olsa belə, üzərində tikilmiş öz başına tikiliyə mülkiyyət hüququ verilməyəcəkdir. Yəni, bu nöqtə nəzərdən də öz başına tikilinin tikilməsinin daha doğrusu qarşısına alınması üçün öncə təbii ki, bu verilişlərin çox böyük deməli əhəmiyyəti vardır ki, məsələn, deyək ki, bugünkü verilişə mən çox xahiş edərdim ki, çox diqqətlə qulaq assınlar. Çox həm aktual bir problemdir, həm də çox incə məqamlara, detallara qədər biz qanunvericinin normalarına toxunacaq ki, vətəndaşlar hüquq və vəzifələrini bilsinlər. Bəzən Əkbər müəllim, tikili bitəndən sonra fikirləşirlər ki, biz icra hakimiyyətinə müraciət etməliyik. Bunun üçün bir daha qeyd etmək istəyirəm. Əgər siz mülkiyyətində olan torpaq sahəsində hər hansı bir fərdi yaşayış evi tikmək istəyirsinizsə, o zaman deməli siz rayon icra hakimiyyətinə müraciət etməlisiniz və rayon icra hakimiyyətinə tikinti layihəsinin iki bölməsi var. Deməli, planlaşdırma bölməsi və tikinti sahəsi üzrə baş plan bölməsini təqdim etməlisiniz. Həmin layihələri təqdim etdikdən sonra 10 gün ərzində sizə hər hansı bir irad bildirilməzsə, siz artıq tikintiyə başlaya bilərsiniz. Yəni, tikinti başlamamışdan öncə rayon icra hakimiyyətinə müraciət etmək lazımdır. Bunun üçün də mütləq torpaq sahəsinin mülkiyyət hüququnu təsdiq edən sənədi də təqdim etməlisiniz. Hər hansı bir sənəddə nöqsan olacaqsa, təbii ki, sizə deməli, imtina veriləcəkdir. Aydın, ümumiyyətlə, belə deyək ki, bugün məcəlləmizdə, mülki məcəllə, yəni bugün mülki məcəllə hesab edək ki, Azərbaycanın onurğa belə sütunudur, artilleriyasıdır. Mən hətta bilmişəm ki, Azərbaycan mülki məcəlləsi hər bir insan, hər bir ailənin üstosu kitabı olmalıdır. Çünki bütün hüquq münasibətlərin tənzimləyən, əmlakla bağlı, qeyri-əmlakla bağlı bütün münasibətləri tənzimləyən mülki məcəlləmizdir. Mülki məcəllə bizim hesab etsək ki, bizim bütün hüquqlarımızı müdafiə edir və müdafiə hüququmuzu və belə deyək ki, dövlət qeydiyyəti ilə bağlı bütün belə deyək ki, yanaşmalar orada tənzimlənir. Yəni, hüququn hər bir sahəsində onu bilmək daha yaxşıdır. Mən xüsusilə qeyd etmək istəyirəm ki, xüsusi mülkiyyətdə olan torpaqlar ki var, rayon icra hakimiyyətinin, siz də qeyd etdiniz ki, rayon icra hakimiyyətinin sərəncəminə əsasən orada tikilər aparıla bilər. Belə olan halda, yəni qanunsuz tikili torpaq sahəsi ola, bir də ki, xüsusi mülkiyyət olan torpaq sahəsinin üzərində aparılan tikili, tamamilə fərqli yanaşmadır. Ümumiyyətlə, təcrübədə sizdə, Rasim əlim, belə bir şikayətlərlə bağlı, hansı ki, belə qanunsuz tikilərin sökülməsi ilə bağlı, burada məcəllə qeyd edir ki, maraqlı şəxslər eyni zamanda da rayon icra hakimiyyətinin, belə deyək ki, ərizəsində əsasən məhkəmə qaydasında sökülə bilər və belə deyək ki, əvvəlki vəziyyətə qaytarıla bilər. Təcrübədə belə şey olunmu? Mən onu qeyd eləmək istəyirəm ki, polis orqanları adətən inzibati xətalar məcəlləsində belə bir maddə var, 194-cü maddə. Həmin 194-cü maddəyə əsasən onlar hər hansı bir şəxs əgər torpaq sahəsini zəbt edibsə, demək sahə inspektoru tərəfindən onlara demək protokol tərtib olunur. Həmin tərtib olmuşdur. Bu məlumatları icra hakimiyyəti verir bunlara, yoxsa özləri ərazidə inspektor müəyyən edir? Yox, bu məlumatlar adətən belə də informatorlardan bunlar məlumatları alırlar, adətən belə ərazidə. Amma çox vaxt mən xüsusilə qeyd etmək istəyirəm ki, Daxili İşlər Nazirliyinin əməkdaşları, yəni sahə müvəkkilləri, inspektorlar birbaşa vətəndaşlarla qanun və qanunsuz tikilinə müdaxilə edir. Bu efir vasitəsilə mən bunları söyləyəcəm. Elə vətəndaşlar var ki, bütün sənədləri yerindədir. Torpaq sahəsi xüsusi mülkiyyətdədir. Gəlin müdaxilə eləyir. Bir halda da biz rastlaşmışıq. Mən əzələrə var, nəzərə vətəndaşların diqqətindən çatdıracaq. Buyurun. Demək ki, mən onu qeyd eləmək istəyirəm ki, bu 194-cü maddə hansı ki, polis qeyd etdiyim kimi, ərazidə hər hansı bir vətəndaş yəni torpağı zəbt edibsə, ona protokol yazanda, həmin o sənədlər aidəti üzrə göndərilir icra hakimiyyətinə. Yəni, burada birbaşa onun funksiyasına aid olmayan bir məsələdir. Orada da haradasa şərti maliyyə vahidinin bir 40 mislinə qədər cərimə olunur. Yəni, bu səlahiyyətlər birbaşa keçir icra hakimiyyətinin səlahiyyətinə. Ona görə də polis orqanları o qədər də bu işin marağında deyil. Ancaq sadəcə olaraq
polis əməkdaşları sonra onların belə deyək də başları ağırmaması üçün bu problem yaranacaq. Səhər o, əgər tikili məsələn baş veribsə, gecəyikən görürsən ki, bir qrup brigada səhərə yaxın bir dənə bir tikilini, bir dənə bir məntəqəni tərtib etdi, yarandı. Hah Eliyev icra hakimiyyətindən və yaxud da polis orqanlarından gəlib ora çıxana qədər iş işdən keçir. Bəli. Bu polis işçiləri üçün burada problem yaranır. Burada problem yaranır. Bəli. Problem yarandı deyəndə. Bax o tikildi. Bəli, tikildi. Amma məcəllə nə deyir? Məcəllə deyir ki, tikilmiş tikililərin sökülməsi üçün bəli. Yəni hər hansı bir qruplaşma, hər hansı bir belə məmur, hər hansı bir belə deyək ki, idarə və müəssisənin rəhbəri gəlib orada o daşları əli ilə, ayağı ilə sökəsi deyil. Bir mənalı olar. Bax xahiş edirəm, buyurun. 184-cü maddəsində qeyd olunub. Bu vətəndaşlarımız bilsin ki, həqiqətən də hər hansı bir vətəndaş daş da qoyubsa onun sökülməsi siz cavablandıracaqsınız. 184-cü maddədə qeyd olunur mülki məcəllədə ki, öz başına tikili yalnız məhkəmə qərarı əsasında sökülə bilər. Deməli, artıq gəldi, müəyyən elədi ki, inzibati orqan, deyək ki, icra hakimiyyəti orqan, bələdiyyə, yəni sahə müvəkkili. Yəni, bunlar hansı, deyək ki, fərq yoxdur da, kiminsə şikayət əsasında bunu araşdırdılar, müəyyən edirlər. Deməli, ilkin sənədlər təqdim olunur. Həmin öz başına tikilini tikən şəxs tərəfindən ki, ümumiyyətlə o tikilini aparmaq onun səlahiyyəti var, yoxdur. Əgər bunları o təqdim etməyə də bilər, o məcburu da deyil. Etmədiyi halda layihət üzrə bunlar sənədləşməni özləri lazım, kifayət qədər lazım olan material şəklində dəqiqləşdirmə apararaq məhkəmə qaydasında həmin tikintinin sökülməsinə dair qərar, məhkəmə qətnaməsi, ümumiyyətlə olarsa məhkəmə qərarı əsasında bəli, o həmin öz başına tikili sökülə bilər. Yəni, bər başdan belə deyək, indi hamımız şahid olmuşuq, Azərbaycanda yaşayırıq. Yəni, olur belə şallar, şikayətlər, təcrübədə rast gəlirik ki, icra hakimiyyəti, yəni müəyyən bir qurum, keçmişdə buna ERJU deyir, indi tikintiyə nəzarət də. Bunlar götürürlər hansısa bir iri texnika ilə həmin hasarı, zaboru, divarı, evi, hansısa formadası uçurdurlar. Bu artıq o söküntü məsələsi, mən hesab edirəm ki, artıq məhkəmə icra orqanıdır. Məhkəmə icrası. Xüsusilə qeyd etmək istəyirəm, bu günləri məcəllə yeri icra hakimiyyət orqanı, həm də eyni zamanda maraqlı şəxslərə çox sənədlər verir ki, qanunsuz tikililərin dayandırılması və yaxud qanun tikililərin sökülməsi həm maraqlı şəxslərin hüquqlarını pozduq təqdirdə məhkəmə qarşısında mübahisələndirə bilər. Eyni zamanda yerli icra hakimiyyəti orqanının ərizəsi əsasında. Yəni siz qeyd etdiniz ki, mülki məcəllənin 180-ci maddəsində məhkəmə qərarı olmadan heç bir tikili sökülə bilməz. Bu imperativ normadır. Amma əfsus olsun ki, bu günləri Abşeron rayonu ərazisində, belə deyək ki, tikililərin sökülməsi ilə bağlı icra hakimiyyətinin gələcək verişlərin həmin məmur adını qeyd edəcəm. Çoxları bizə ərizələr və şikayətlər daxil olur ki, Abşeron icra hakimiyyətindən bizə gəlir müdaxilələr olur. Bizim əlimizdə hüquqi sənədlərimiz var. Tikili aparması icazə verilmir. Biz sənədlər təqdim etməyimizə baxmayaraq bizim tikilini dayandırırlar. Məcəllə deyir ki, bugünkü məcəllə qanun deyir ki, tikinin dayandırılması və sökülməsi yalnız məhkəmə qərarıdır. İnsan iradəsindən yox. Yəni bu məmur öz başınalığından barədə biz dəfələrlə biz mövzu qoymuşuq. Bir mövzuya qayıdacağıq. Mən ən çox maraqlandıran və vətəndaşlarımız da yəqin maraqlandırır bu suallar. İddianın təmin tədbiri deyilən bir hüquq yanaşma var. Yəni bu dərhal icra olan bir qərardır. Mülki prosessual məcəllədə 157-ci maddə var. 157-ci maddənin tələblərinə əsasən hər maraqlı şəxs, eyni zamanda icra hakimiyyəti və onun belə deyək, səlahiyyətli şəxsləri ərizə verməyən tikini dərhal dayandıra bilər. Vətəndaşın belə deyək ki, gəlib orada müdaxilə ilə, polis ora töhməklə və polis ilə vətəndaşı qarşı-qarşı qoymaq belə deyək ki, qanuna ziddir. Ümumiyyətlə təcrübədə bu hal necə tənzimlənməlidir, Vasif müəllim? Buyurun. Demək ki, mən öz iş praktikamda belə hallarla bizdə çox məsələn rast gəlinib. Mən bayaqlar Əpər müəllim qeyd elədim ki, polis əməkdaşları nə görə ərazidə, məsələn, belə deyək də, informasiya alırlar, həm də baxırlar ki, harada bir qeyri-qanuni tikinti varsa, o dərhal o barədə protokol yazaraq məhdi formasında icra hakimiyyətinə göndərirlər ki, məsələn, filan ərazidə belə bir qeyri-qanuni tikinti aşkar olundu. Bir müddət keçəndən sonra icra hakimiyyəti, demək ki, həmin o tikintinin sökülməsinə əlaqədar, əgər məsələ ortaya çıxarsa, polis orqanından hansısa bir nariyyat tələb edir ki, mənə kömək lazımdır. Yazılı formada polis nariyyatı ayrılaraq həmin o tikintinin sökülməsi üçün demək orada tədbirə başlayırlar. Çünki məlum məsələdir ki, burada belə demək, əgər bunu dəqiq belə izahatını versək, hər hansı bir tikintinin üstünə əgər polis və yaxud da icra nümayəndələri gedərkən orada istər-istəməz mübahisə yaranır. Həmin ərəfədə
mən öz praktikamda görmüşəm ki, heç, məsələn, bizim ixtiyarımız olmuyor ki, biz haradasa, biz ancaq kənardan insanların o davranışına, hərəkətlərinə baxaraq, orada hər hansı bir qanuna zid hərəkətlərin olmaması üçün onları biz mühafizə eləmişik. Əgər orada icra nümayəndələri ilə, onlar məsələn çox vaxtı texnik ilə gəlirlər ora ki, tikintini söylesinlər, görsən ki, bir yaşlı qadın və yaxud da uşaq özün həmin o texnikanı qabağını atmaq istəyir və yaxud da... Təcrübədə birleşdiyin çox rastlaşır. Bəli, nələyək sözlər deyil. Bunların hamısı qanunsuzdur. Bunların hamısı, biz evin vasitə deyil, qanunsuzdur. Buyur, Məsin Əlim. Bu ərəfədə, bax, indi siz qeyd edin. Buyurun. Hüququn fəlsəfəsi, hüququn məzmunu, ümumiyyətlə bizim qanunvericiliyin fəlsəfəsi ona görə məhkəməyə üstünlük verilir ki, son bütün mübahisəli məsələlərin, son araşdırma məhkəmə... Ədalət mühakiməsinin zəngi o da çalınır. Bəli, son, belə deyək ki, o işdəki mübahisə vardır, onun baxılacağı yer məhkəmədir. Yəni, hüquq fəlsəfəsi bunu deyir. Bilirsiniz, 180-ci maddənin, bayaq həmkarımız qeyd etdi, 180-ci maddənin 4-cü bəndi 2007-ci ildə qanuna dəyişiklik oldu və orada əlavə olundu, daha doğrusu. Həmin maddə 2007-ci ildə əlavə olundu. Onun da yəni mahiyyəti hüququn əsas prinsiplərinə sökənir və konstitusiyanın əsas prinsipinə. Biz bilirsiniz ki, konstitusiya prinsip müddəadır və ondan doğan bütün elementlər, ondan doğan bütün normalar ona uyğun olmalıdır. Bu nöqtə nəzərdən də... Onu uyğunlaşdırıb o qanun qəbul edib bizim millimiz. Bəli, çünki ona qədər üzr istəyirəm, ona qədər siz dediyiniz kimi. Məsələn, mən açıq elan edirəm, əgər hər hansı bir tikili gedirsə, orada mübahisə yoxdursa, polis gəlib heç bir halda ora müdaxilə edə bilməz. Və yaxud da ki, polisin hər hansı bir... Gəlib vətəndaşlarımız da haqlı olur şikayətlər edir. Hər hansı bir... Şikayətlərin araşdırması ilə bağlı inşallah sizinlə monitor keçirəcəyik. İctimai təhlükəsizlik pozulmursa, sadəcə kimsə tikinti aparır. Polisin də hətta məlumatı olsa belə öz başına tikintidir, yenə ora müdaxilə etmək ixtiyarı yoxdur. Ola bilər ki, onun hər hansı bir dövlət orqanı, yəni rayon icra hakimiyyətinə, belə deyək, xəbərdarlıq etmək vəzifəsindədir. Amma hər hansı bir müdaxilə etmək ixtiyarı yoxdur. Bu nöqtə nəzərdən də bu mübahisə baş verirsə, bu mübahisə baş verəndən sonra rayon icra hakimiyyəti və sizin dediyiniz kimi maraqlı şəxslər məhkəməyə müraciət edir. Çünki tərəf, bugün tikinti aparan tərəf hesab edir ki, bu onun atasından qalan torpaqdır, amma dövlət orqanı deyir ki, bu bələdiyənindir və yaxud da ki, dövlətindir. Bu oldu mübahisəli məsələ. Və yenə bayaq qeyd etdiyim ki, hüquq fəlsəfəsi odur ki, bu mübahisəli məsələyə son qərarı hakim verəcəkdir. Məhkəmə verəcəkdir. Məhkəmə verəcəkdir. O nöqtə nəzərdən də rayon icra hakimiyyəti heç bir mübahisə yaratmadan, sadəcə hətta dayandırılması üçün də heç bir tədbir görmədən, yəni məhkəmənin qərarı olmadan məhkəməyə müraciət edə bilər. Onun üçün də ən sadə yol var, sizin dediyiniz kimi, Mülki Proseslər Məcəlləsi 157-ci maddəsi iddia təmin tədbiri. Əgər siz istəyirsinizsə ki, həmin tikinti dərhal dayansın, o zaman iddia təmin tədbiri barədə ərizə verilsin və dayandırılsın tikinti. Son nəticədə də sökülməsi həqiqətən də müəyyən olsa ki, qanunsuzdur, o onsuz da hesab edir ki, məhkəmələr ədalətli qərar verəcəklər. Əslində burada problem yoxdur, sadəcə problemi özümüz yaradırıq. Ümumiyyətlə, bizim belə deyək ki, şəxsi vəsaitimiz hesabına tikilən tikillər var. Bugün cəmiyyətdə bəzi ailələr var ki, həqiqətən də belə deyək, öz daxili büdcəsini sıxa-sıxa, belə deyək ki, ətrafı ilə, çevrəsi ilə müəyyən pul xərcləyərək müəyyən ev tikirlər, müəyyən məbədə ev tikirlər, fərdi yaşayış ev tikirlər, təmir edirlər. Bunların dövlət qeydiyyətlə bağlı çox ciddi problemlər yaşanır. Səhv eləmirəmsə, ölkənin rəhbərliyi bu məsələ ilə bağlı, qanunsuz tikirlərin qeydiyyəti ilə bağlı göstəriş vermişdir. Deyək ki, tikirlər qeydiyyəti alındı. Amma sadəcə bu günləri daşınmaz əmlakın dövlət restri xidmətinin ərazi üzrə, yəni respublika ərazi idarələrində qanunsuz tikilən tikilər deyək, bunların dövlət qeydiyyətinə bağlı vətəndaşlarımız bu və digər formada məhkəmələrdə çəkişmə aparır və istəyirdik ki, sağlığında bəzi vətəndaşlarımız əmlakların dövlət qeydiyyətinə alsın, öz əlində sərəncam vermək hüququ yaransın. Əfsus olsun ki, xüsusi mülkiyyəti olmayan torpaqda tikilən tikilərlə bağlı dövlət qeydiyyəti almır. Amma bir şey qeyd edim ki, tam səmimi və qanuna müvafiq qayda istəyirəm ki, sizin dilimizdən cavablandıraq bu efir vasitəsilə bizim dinləyən tamaşaçılarımızı. Xüsusi mülkiyyəti olan torpaqlar üzərində tikilən tikillər, fərdi yaşayış evləri məhkəmə qaydasında hüquqların dövlət qeydiyyəti almasına dövlət qanunu bizə cəza verir. Bəli. Buyurun. Buyurun. Deməli, mülki məcəllənin 180.2-ci maddəsində qeyd olunur ki, öz başına tikilə mülkiyyət hüququ vaxt qeydiyyəti alına bilir ki, həmin torpaq sahəsi tikinti yüklü olan torpaq mülkiyyətdə olsun. Yəni, bu deməkdir ki, tikinti aparmazdan əvvəl həmin torpağa mülkiyyət hüququ tanınmışsa, sadəcə olaraq tikinti ilə bağlı müvafiq icazələr alınmamışdırsa, həmin sonradan vətəndaş, həmin demək, o öz başına tikilinin sahibi, hər halda indi mülkiyyət qeydiyyatı alınmıyorsa mülkiyyətçi deyə bilməyik. Ona görə
Məhkəmə əgər verir, aidiyyət orqanlara müraciət edir, imtina verirlərsə və bu barədə məhkəmə qətnamə əsasında sübuta yetirirsə ki, doğrudan da həmin torpaq sahəsi bunun mülkiyyətindədir və təyinatı üzrə, yəni fərdi yaşayış evin tikintisi üzrə ayrılmış torpaq sahəsidirsə, məhkəmə qətnamə əsasında bəli, həmin o daşınmaz əmlakı tikdiyi evi belə deyək də, yəni qeydiyyətə aldıra bilər. Qanunun ümumiyyətlə hüquqların qeydiyyətə alınması anlayışı var, Əfər müəllim. Burada bu gün Azərbaycanda mövcud ən böyük problemlərdən biri də odur ki, deməli, var sərəncamdan ayrılmış torpaq sahələri, var bələdiyyə qərar əsasında alınmış torpaq sahələri. Bunların hər ikisində, belə deyək də, ilkin sənədləşmə qanunu olsa da, sonrakı mərhələ ki, öz başına tikilik, yəni tikmək ərəfəsində, lazımı kommunikasiya xidmətləri ilə bağlı aidiyyət orqanların razılığı və icra hakimiyyətinə ev tikəcəm, tikmək ilə bağlı müraciətlərin olmaması sonda belə deyək, həmin o 180-ci maddənin tərkibini yaradır. Yəni, bu olur öz başına tikili artıq. Aydındır. Bizim telefon zəngimiz var Qobu rayonundan Yahya bəy. Buyurun, Lala xanım, Fariz bəy, zəhmət olsun, zələqə saxlayın. Danışıq xanım, siz efirdəsiniz, buyurun. Mən qanunu da orayını ərzə verdim, pul pulat dilədim, torpaq aldım Ələt bələdiyyəsindən. Eşidir, siz mənim? Bəli, bəli, eşidir, buyurun. Mənim kontruktardır. Eşidir, buyurun. Buyurun, eşidir sizi. Aydın vətəndaşın telefon zəngi alınmadı. Ümumiyyətlə, qanunsuz tikillərin üzərində tikilmiş, torpaq sahələrində tikilmiş evlər ki var. Həmən torpaq sahəsi, əgər bələdiyyə mülkiyyətindədirsə, həmin torpağı, belə deyək ki, təkrarla bələdiyyənin istifadəsindən, yəni icra müqaviləsindən və ya həvəzlə bağlamasını bəzən vasitə məmələyə verirsiniz. Onunla bağlı qeyd edim ki, bəzən bələdiyyədən alırlar çox belə problem. Hər halda mən elə başa düşdüm ki, vətəndaşın da sualı təqribən ehtimal etdiyim kimidir. Bəzən bələdiyyədən aldım deyirlər, amma bələdiyyədən heç almırlar. Sanki qeyri-rəsmi də belə bir halları olur. Bilmirəm də, yəni müxtəlif variantlar var. 2007-ci-dən alır, hələ zaman etibarnamədən falan. Sanki gedir bələdiyyənin qapısından girir, çıxır deyə hesab edir ki, bələdiyyədən bunu aldı. Amma bələdiyyədən alınmayan yolları bilirsiniz də, alqı-satqı yolu ilə alınması var. Torpaq sahəsinin mülkiyyətinin alqı-satqı müqaviləsi bağlanmalıdır. Alqı-satqı müqaviləsi bağlanmalıdır və təbii ki, bələdiyyə mülkiyyətinin. Yəni, mülkiyyətin üç növ vardır ki, xüsusi mülkiyyət, dövlət mülkiyyəti və bələdiyyə mülkiyyət. Bələdiyyə mülkiyyətində olan torpaqları bələdiyyə sata bilər və eyni zamanda bələdiyyə onu son bilirsiniz də qanunla olan dəyişikliklərlə bağlı hərrac yolu ilə keçirilmə, hərrac yolu ilə torpaqların əldə edilməsi məsələsi vardır. Yəni, bu bütün rəsmiyyət şəkilində olduqdan sonra o dövlət qeydiyyatının alınması üçün, bayaq həmkarımız qeyd etdi, hüquqların dövlət qeydiyyatı üçün əsas yaranır. Yəni, sadəcə olaraq, müxtəlif sənədlər bəzən təcrübəmizdə gətirib təqdim edirlər və s. və ilaxır, hesab edirlər ki, bunu bələdiyyədən aldılar və yaxud bələdiyyədən yox, digər şəxsdən aldılar, bilməm, etibarnamə ilə aldılar. Yəni, bu yol verilməzdir. İndi vətəndaşı dinləsəydik, daha yaxşı olardı. Amma hər bir halda iki yol biz tanıyırıq, daha doğrusu qanun deyir ki, ya alqı-satqı müqaviləsi ilə bu alınmalı idi, ya da hərrac yolu ilə alınmalı idi. Hərrac yolu ilə də protokolla rəsmiləşdirilməli. Bələdə mülkiyyətində olan torpaq sahəsinin alınmasına bağlı. Sualı verəcəm, Sumqayətdən bir telefon zəngimiz var, onu cavablandıraq sonra. Fariz bəy, zəhmət olun, zələqə saxlayın. Aytan xanım, buyurun. Mələkim. Buyurun, buyurun, salam mələkim. Mən bir sualım var idi. Biz Sumqayətdə yaşırıq hal-hazırda. Biz də Miron arxasında torpaq almışıq. Bizə kvadratın sadəcə olaraq layihə almaq istəyirik. Kvadratın 15 manata deyirlər. Yəni, bu sualın cavabını bilmək istəyirdim də, bu doğrudur, qanuna uyğundur, yoxsa yox? Mən belə başa düşdüm ki, deyə torpaq sahəsi almışıq. Torpağın kimdən alması var, məlumat verilmədi. Yəni, bələdiyyədən olur torpaq sahəsini. Yəni, tikilsin, deyə 15 manat bizdən pul istəyirlər, dövlət sumu. Bələdiyyə lüsum istəyir. Buyurun. Demək, o 226 dövlət lüsum haqqında qanun var, o 226.3. Orada qeyd olunub ki, hər 100 kvadrat metr demək, yaşayış yerə gəlir yaşayış sahəsində, onda fərqli yanaşmalardır, torpaq sahəsində bəlavar. 0,6 manat demək dövlət rüsumu ödənilməlidir. Bəli, elə bir orada... Baxın, sizdə məlumat var mı o barədə, ümumiyyətlə? Yox, konkret o barədə məlumat yoxdur. Sualdan bilmədim, başa düşməm sualı. Sualda, yəni biz tam anlamadım. Ümumiyyətlə, bələdiyyənin icra müqaviləsində götürən torpaqlarda rüsumlar var.
Əgər, yox, rüsum var. Yəni, 15 maddədir hər kvadrat metri. Yəni, tikili ilə bağlı yəni sual ola bilər. Yəni, hər kvadrat metri bələdiyyə torpağının belə çıxı, hər kvadrat metrinə 15 manat alıb, alıq-satqın müqaviləsi bağlaması deyir. Mən belə başa düşdüm ki, yəni, tikiləcə tikili ilə bağlı ola bilər. Sən ki, kvadratına uyğun olaraq. Belə deyək, torpaqlar zonalara bölünür. Birinci zona, ikinci zona. Kategoriyası var, bəli, torpaq olan kategoriyası var. Bəli, bəli, 15 manata elə kvadratına torpaq alıq-satqı məsələsi, yəni qanunda elə bir rast gəlməmiş. Ola bilsin ki, tikili ilə bağlı kvadratına görə ola bilsin ki... Ola bilər, bəlkə tikili... Ümumiyyətlə, mən efir vasitəsilə bütün vətəndaşlarımıza buradan fikrimi paylaşmaq istəyirəm ki, hər hansı bir dövlət və qeyri-dövlət orqanlarına ödənişlərlə bağlı ödəniş edən zaman siz qəbizlər əldə edirsiniz, onun təyinatını öyrənirsiniz. Dövlət büdcəsində ödənilən pulların qəbzi ilə bağlı. Çünki bu günləri biz bilirik ki, bütün ödənişlər dövlət banklarına və ödənişlər təyinatı ilə bağlı məsələlər rüsumu tapır. Yəni biz də rüsum keçiririk, dövlət rüsumu keçirir. Həmin rüsumlarda banklara keçirməklə biz belə deyək ki, münasibətimizi tənzimləyirik. Vasil müəllim, buyurun. Ona qayıtmaq istəyirik. Yəni yenə vətəndaş tam anlaşılan olmadı. Məsələn, o 15 manat ödəyir deyir və s. və məsələn kommunal xərclər vardır ki, deyirlər ki, kommunal xərclərdə 20 manat istəyirlər mənzil istismar sahələrindən və s. və ilaxır. 20 manatı məsələn deyək ki, vətəndaş ödəyir, sonra qəbz yoxdur və nə üçün ödədi bilmir. Biri üzr istəyirəm ifadəmə görə sadə vətəndaş dilində desəm ki, zibil pulu deyirlər. Biri nə bilim belə deyək, evlərin hər hansı bir təmiri ilə bağlı deyirlər. Onun üçün də Nazirlər Kabinetinin eyni zamanda qərarı vardı ki, orada konkret olaraq ayrılmışdır. Bilirsiniz, Sabunçuranın bunlar... Zabrat qəsəbəsindən bir telefon zəngi var Bakıxanın Şahana xanım. Buyurun Fariz bəy, zəhmət olsa əlaqə saxlayın. Mən Sabunçu rayonunun Zabrat qəsəbəsində yaşayıram. Buyurun. Evimiz var, evimizin kupçası var, Baksovetdən sənədi var. Bütün sənədlər bizdə qaydasındadır. Məhləvidir, çoxdan tikilidir. 2000-ci ildən tikmişik, yaşayırıq. İndi istəyirik ki, evimizin üstün açıb təzdəndən tikmək istəyirik. Tikməyə də başlamışıq, sənədimiz olduğuna görə heç ara müraciət eləməmişik. İndi bizi gəlirlər, deyirlər ki, ustalara düşün, qanunsuzdur, tikə bilməlisiniz. Torpaq sahəmizdə özümüzün adımızdadır, ev də özümüzün adınadır, sərəncamımız da var, hər bir dokumentimiz hazırdır. Bizim heç bir qanunsuz da iş görmürük biz. Aydın, çox sağ olun, sualınıza görə. Elə bizim də verişimiz bundan ibarətdir ki, sizin kimi vətəndaşlarımızın bugün yaşadığı problemlərlə bağlı hüquq cəhətdən, hüquq tərəfindən o mövqeyimizi açıqlayır. Yəni, bugün Bakı şəhəri Sabunçuran Zabrat qəsəbəsində belə deyək, bir mərtəbəli, xüsus mülkiyyətində olan ev var, onun ikinci mərtəbəsini tikmək istəyir. Belə olan hallarda ərazi üzrə Şəhər Salma Memarlıq İdarəsinin və eyni zamanda İcra Hakimiyyətinin nəzdində fəaliyyət göstərən belə bir şöbələr var, memarlıq şöbəsi var. İcra Hakimiyyətindən sərəncam aldıqdan sonra siz icazə almalısınız, sərəncam verilməli tikiliyə görə. Çünki gələcəkdə təhlükəsizlik baxımından. Belə deyək ki, Fövqədə Hallar Nazirliyindən, mən təşkilatlar oradan keçmənə, ikinci normala qayda və qaydalarına uyğun etməklə bu tikili aparılmalıdır. Bilirsiniz, biz hamımız istəyirik ev tikək, sizin o ailə tərkibiniz böyüyə bilər, uşaqlarınız böyüyə bilər, orada əlavə tikili aparmaq olar, dövlət icazə verir, amma sadəcə olaraq dövlətin qanunlarına rəayət etməklə bunu apara bilər. Buyurun, buyurun, buyurun. Orada Əkər müəllim, demək bir şey də qeyd eləmək lazımdır ki, demək əgər orada qanunda qeyd olunur ki, 9 metrə qədər hündürlüyü olan, əgər ikinci mərtəbənin etajı onunla bağlanırsa, arxitektura və memarlıq şöbəsi müraciət eləmək lazımdır. Əgər 9 metrdən 12 metrə qədərsə, onda Fövqəladə Hallar Nazirliyinin buna aid şöbəsi var, ora müraciət eləmək lazımdır. Bəli. Ümumiyyətlə, təcrübədə olmaq, qalın mənim. Nə barədə? Ümumiyyətlə, yəni, ikinci, əvvəl tikə aparması, torpaq üstün mülkiyyətdə. Vətəndaşın, belə deyək ki, birinci yaşayış, belə deyək ki, birinci bir otaqlı, bir mərtəbə, xüsusun mülkiyyət, onun üzərində ikinci mərtəbə tikməsi. Hər halda xüsusun biliyə malikin, ekspertin rəyə də lazımdır ki, çünki ikinci mərtəbənin ağırlığın aşağı daşıyıcı divar, daşıyacaq, daşımayacaq, bu bir elmidir. Bəli, piliyə malik olan belə deyək ki, orada elə memarlıq şöbəsi artıq o barədə özü arayış şəklində də verə bilir, rəy də bildirə bilir. Çünki onu belə deyək ki, bina tikmək üçün özü onun elə azərdə katlavanı deyilə də, bünövrəsi deyilə də. O bünövrəyə baxmaq lazım ki, bu bir mərtəbə hesablanır. İkinci mərtəbə nəzər soracaqmı? Sonra Fövqəladə Hallar Nazirliyinin yanğınla bağlı məsələlər həll olunacaqmı? Girişi, çıxışı, qonşunun həyətini görəcək, görməyəcək. Bu belə deyək, kompleks bir işdir. Biz hüquqi qaydada müraciət olunanda, yəni bir var kör təbii müraciət, bir də var ki, hüquqi qayda, yəni lazımi qaydada icra hakimiyyətinə müraciət olunanda, əgər, belə deyək, orada doğrudan da kənar, əsas orada indi təzə məsələdə uyğunlaşdırılır, yəni qonşuların da işıqlandırma məsələsi var ki, ikinci mərtəbə tikəndə gərək qonşunun da həyətinə... Bax bu Nişana xanım, Nişana xanım, Sabunçu rayon icra hakimiyyətinə müraciət etsə,
Mən ikinci mərtəbəni tikmək istəyirəm, öz şəxsi vəsaitim hesabına xahiş edirəm, onu nəzərə alasınız. Yəni, sərəncam verilməsə, bu inzibati orqan olaraq, həmən belə deyək ki, istədiyi qərarın qəbul edilməsi ərazidə inzibati ixtisas məhkəməsi müraciət edə bilər. Yəni, onun hüququdur, o istədən xahiş edirəm. Bilirsiniz, yəni, orada dediyiniz bütün məsələlər, verilən sual şəhər salma və tikinti məcəlləsindən tam təmizlənmişdir. Yəni, bu konstruktiv dəyişikliklər deyək ki, əlavə mərtəbələrin artırılması və s. və ilə axır. Yəni, hüquqda bu hissədə hər hansı bir boşluq yoxdur. Sadəcə olaraq burada mütləq öncəliklə icra hakimiyyətinə bağlı qeyd etdi. İlkin olduğu kimi indi də icra hakimiyyətinə müraciət etmək lazımdır. Bəs sizin bir fikriniz var idi, ona bir dəstək olaraq deyim ki, bəzən ailə artır, ailənin üzvləri artır, sonra vəsait artır və şəxs hesab edir ki, artıq 2-3 mərtəbə götürə bilər. Bu başa düşüləndir. Amma dövlətin qanunları vətəndaşı incitmək üçün deyil. Bəzən vətəndaşlar elə fikirləşirlər ki, vəsaitim varsa, qoy tikib icra hakimiyyəti məndə nə işi var, onsuz da pulum var, belə bir yanaşma var. Amma icra hakimiyyətinin yanaşma və yanaşması dövlət qanunlarına əsaslandır və dövlət qanunları nəyi tələb edir? Şəhər salma tikinti və norma qaydalarına uyğun olmalıdır. Sabah hər hansı bir təhlükə olmamalıdır. Biz üstəm qonşunun hüquqlarını pozmamalıdır. Bağ işıqlandırma. Yəni bütün bunlar həm özü üçündür, həm də başqaları üçündür. Aydındır. Bizim Bakı şəhərinin Binəqədi rayonundan Rafiq bəy, Rafiq müəllim əlaqə saxlayaq. Buyurun Fariz bəy. Salam. Buyurun. Mən 25 ildir Laçın qaşqınıyam. Ve 5 yıldır Laçın qaşqınıyam, burada Binəqədi ərazisində tikilmişəm, 3-4'ün içində. Bir qaşqın olaraq ömrümüz üzrə gəlib keçdi, heç bir yerdə biz sənət ala bilmirik. Biz sənət eləyiriksə, deyirlər qaşqınsız, heç bir sənət təhlil eləyə bilmirik. Biz hara müraciət edəyək? Aydınız, sualınız aydın. Vətəndaşımız qeyd edir ki, Bakışəhər Binəqədi ərazisində qaşqınam, qaşqın kimi 300 torpaqda məskunlaşmışam. Belə hesab edək ki, orada yəqin öz şəxsi vəsaitini belə ki, fərdi ev tikib, onun qeydiyyəti ilə bağlı yəqin problem yaşayır. Buyurun. Buyurun. Yəni bu əsas etibarilə mən bunun alınma əsaslarına toxunmaq lazımdır. Bu 3 torpaq deyilən, yəni bu vətəndaşımızın verdiyi... Hesab edək ki, öz başına zəhd etmədi. Öz başına başqa şeydir, zəhd eləmə başqa şeydir. Bilirsiniz... Öz başına tikili, ancaq orada tikilən qoruğuya aid, evə aiddir. Amma torpaq sahəsi də heç bələdiyə qərar əsasında... Ola biləmək, həmən Rafiq bəyə biz burada məsləhət verək ki, ərazi üzrə əgər örgənsin qeyd eləsin ki, bu torpaq sahəsi, yəni belə deyək ki, bugün yerli icra hakimiyyətinin balansındadır mı? Hər bir halda yoxsa ərazi üzrə bələdiyyənin balansındadır mı? Vətəndaşın mülkiyyətində olmaz. Bu inanılma, yəni inanmaq çətindir. Mülkiyyətində olsa yəqin sual verir. Yox, vətəndaşın özü yox. Başqasının mülkiyyətində olmaz fiziki şəxs olaraq. Yəni 25 ildən artıq orada yaşayırsa yəqin bu mübahisə yaşayır. Bəli, bəli. Qısası xüsusi mülkiyyətdə olmaz. O ola bilər ki, ya dövlət mülkiyyətində olsun və yaxud da ki bələdiyyə mülkiyyətində olan torpaq olsun. Yenə də qanun əslində o hissədə belə deyək məcburi köçkünləri hər hansı bir güzəşt etmir o zəbt etdiyi torpaq üzərində, belə deyək, qanunsuz zəbt etdiyi torpaq üzərində hər hansı bir tikili aparılsın və ona da qeydiyyat üçün şərait yaradılsın. Bu nöqtə nəzərdən buna qədər də qeyd etdiyimiz hüquqi imkanlar bu vətəndaş üçün də keçərlidir. Aydındır. Bizə qanun və icra verişi olaraq bizə əyalətlərdən ərizə və şikayətlər daxil olur. Biz onları araşdırırıq. Biz araşdırdıqdan sonra dəyərli ekspertlərlə həmin mövzuyu biz başvururuq və onu təhlil edirik. Bu günləri bizə Mingəçevir şəhərindən Rüstəmova Nəzakət Kamil qızı ərizə ilə müraciət edərək anasının vəfatı ilə bağlı rayon rəhbərliyində düzgün və qanuna zidd olaraq heç bir araşdırma aparılmır və şikayət edir. Həmin Nəzakət xanımın şəxsiyyət vəsiqəsini biz qeyd edirik və hesab edirik ki, şikayətində qeyd edir ki, anası dünyasını dəyişdikdən sonra qeyd edir ki, Zaqatala rayon prokurorluğunun müstəntiqi vəzifəsini icra edən, yəni vəzifəsi üzrə stajyor Namiq Məmmədovun icraatında olmuş, aparmış və bunu anasının ekskumasiya edilməsi ilə bağlı tibbi rəy var. Tibbi rəydə də anasının barəsində heç bir məlumat yoxdur. Bu sağ ola ola, özü sağ ola, anasının barəsində məlumat yazılır. Anası barədə ekspert yaparım, 3 ekspert rəy verir. 3 ekspert rəy verir. Həmən ekspertlərində komisyon ekspertizalar şöbəsinin rəyidir. Ziyafəddin Məmmədov şöbə rəisi, Cavid Cahangirli, eyni zamanda deməli Rafiq Nuriyev. 3 ekspertin rəyinə əsasən sağ olmuş hal-hazırda yaşayan, bax bu vətəndaş barəsində, rəy verilir. Söhbət mərhumdan gedir, amma rəy bu sağ olan şəxsin barəsində verilir. Cinayət prosedur məcələlərinin 97-ci maddəsinin tələblərinə əsasən ekspert bilə-bilə yalan ifadə verməyə görə məsuliyyət yaşayır. Ekspertin, 3 ekspertin rəyi də eyni zamanda göstərilir. Bu, belə deyək ki, texniki səhv
və yaxud məsuliyyətsiz kimi dəyərləndirmək olarmı? Buyur. Bu məsələ əvvəla... Üzr istəyirəm, bir telefon zəng gəldi, onu dinləyək. Sonra çünki Ağsaqqalan... Buyurun, zəhmət olmasa Lalə xan, əlaqə saxlayın. Bağışlayın, üzr istəyirəm, bir dəyəsinin vaxtımızı alacağım. Buyurun, buyurun, məlim, buyurun. 2000-ci ildə mən Saray qəsəbəsində... Deməli, Sovetlik tərəfindən torpaq almışam. İcra Sovetlik tərəfindən. Bəli. İndi də katastrda almışam torpağa, amma çıxarış alamıram. Bəli. Aydındır, sualınız aydındır. Keskəl qapılara göndərilər, ora, bura, özləri mənim sənətlərimdə, əlimdə. Amma sənətimi alamıram. Aydındır, aydındır. Belə olan halda biz hüququn bizə verdiyi səlahiyyətlər çərçivəsində biz öz fikrimizi formalaşdıraq və sizin diqqət çatdıraq. Ümumiyyətlə, torpaq sahəsinin ilkin hüquqi sənədi sizin yanınızda olduğu üçün sizə dövlət xəritəçəkmə katastr deyətə belə arasında eskiz layihəsi verilmişdir. Hal-hazırda siz hüquqlarınızı dövlət qeydiyyatı alınması ilə bağlı ərazi üzrə daşınmaz əmlakın dövlət restri xidmətinə müraciət edərək, hüquqlarınızı dövlət qeydiyyatına ala bilərsiniz. Əks təqdirdə sizə imtina məktubu verilməlidir. İmtina məktubu verildikdən sonra imtinanın əsasları ilə bağlı məsələ öz həllini tapsa, onlar əsaslandırılmalıdır ki, hansı qanuna müvafiq qaydada bu imtinanın əsasları göstərilməlidir. Ondan sonra siz ərazi üzrə, şükür olsun Allaha ki, bu günləri qanunvericilikdə hər bir hüquq münasibətlərini tənzimləyən məhkəmə sistemi var. Ərazi üzrə, inzibati iqtisad məhkəməsinə, Nərmanov rayonu 2 sahəli inzibati iqtisad məhkəməsinin ərazisində yerləşdiyi üçün siz BT deyilə, daşınmaz əmlakın dövlət təsis xidmətindən imtina məktubu aldıqdan sonra siz məhkəmə qaydasında mübahisələndirə bilərsiniz və hüquqlarınızı dövlət qeydiyyatına ala bilərsiniz. Buyurun, Rasim Əlim. Bəli, buyurun. Yanlış qalsın sizin fikriniz. Demək ki, bu məsələ əvvəla, Əfəndim Əlim, mən onu qeyd eləmək istəyirəm ki, bu yerində araşdırılmalıdır. Məsələn, burada indi biz müəyyən versiyalar ilə sürə bilərik ki, bu hansı formada olub. Sadəcə olaraq mən bizim mentalitetə uyğun belə şeylərə birinci dəfə rast gəlirəm ki, haradasa yaşayan bir insan haqqında bu cür ekspertlər müəyyən bir demək ki, sənədləşmə işi aparsın və bundan da yayına bilsinlər. Bu iş təfsilatı ilə araşdırılmalıdır. Burada ələlxüsus ilk dəfə o məhkəmə o meydə baxış deyirlər, o ərəfədə birbaşa ekspertlə müstəntiq həmin hadisə yerində olarkən onların sənədləşmə işlərində hansı formada protokollar tərtib olunub. O məsələ araşdırmalıdır təfsilatı ilə. Rasim Əlim, tibbi ekspertin rəyində 3 belə tanınmış və uzun müddət təcrübəsi olan şəxsin imzası var. Həmin imzada qeyd olunur ki, yəni evakuasiya olundu. Yəni, tibbi müayinə keçirildi, amma kimin, hansı meydin müayinə elədikləri barədə onun sağ olan şəxsin ad-familiyası gəlir. Güya bu xanımın şəxsi bu tibbi müayinə olub. Hansı bu adam sağdır? Söhbət ölüdən gedir, söhbət meydən gedir. Ola bilər ki, haradasa müəyyən bir məqsəd olub. O məqsədinə əlaqədar onlar bu məsələni bu formada sənədləşdiriblər. Onun üçün deyirəm ki, bu məsələni bu efir söhbəti deyil, bu araşdırmalıdır. Aydın, bizim digər ekspertimiz, yaqın üzrlü səbəblərə görə efirimizə yetişir. Tanınmış bizim bir psixologumuz Aytan xanım Ələkbəroladır. Aytan xanım, xoş gəlmişsiniz. Siz niyə belə gecikməzdiniz? Xoş gəliniz olsun. Sizin gecikməmiz bizə psixoloji təsir elədi. Özünüz də psixologsunuz. Biraz tıxac problemi yarandı Xırdalan postunda. Ona görə çox üzr istəyirəm hər birinizdən. İnşallah. Bizim bir telefon zəngimiz var. Sumqayıt şəhərindəndir. Buyurun, əlaqə saxın zəhmət olmasın. Şahin məlim, buyurun, biz seçdirik. Buyurun, danışın zəhmət olmasa, biz seçdirik. Salam mələküm. Hər vaxtınız xeyir. Buyurun. Mən Sumqayıtdan zəng eləyirəm. Mənim BTZ bağlarında torpağım var. Onu özəlləşdirmək istəyirəm. Hansı sənədlərlə toplayarım? Mən deyirlər ki, orada hələ bir dəqiqə özəlləşdirmək deyirəm, yoxdur. Aydın məsələ.
məsələdir. Ümumiyyətlə, torpaq sahəsinin özəlləşdirilməsi ilə bağlı ekspertlərimiz öz fikirlərini söylədi. Bugün torpaq sahəsinin sizin üzərinizdə, yəni mülkiyyətinizdə hansı halla keçir? Xüsusi mülkiyyətlə alıq-satıq yolunda olan keçən torpaqlar sahəsi var, dövləti sərəncamı ilə keçən torpaq sahəsi var, eyni zamanda bələdiyyə balansında olub, bələdiyyənin qərarı ilə, eyni zamanda 2007-ci ildən sonra həraz alınan torpaqlardan söhbət gedir. Əgər sizin o torpaq sahəsində hər hansı bir mülkiyyətiniz, ilkin hüquqi sənədiniz varsa, dövlət qeydini aldıra bilərsiniz. İlk öncə də bir digər ekspertimiz, belə deyək ki, ekspertimiz fikrini söylədi. Biz o halda məhkəməyə müraciət etmək hüququ yaranır ki, daşınma əmlakı dövlət təhsil xidməti sizə imtina versin. İmtinanın da əsasları göstərilməlidir imtina məhkəmədir. Buyurun, Vasif, mən bununla bağlı. Bəzən qeyd etmək istəyirdim bayaq. Deməli, imtinanın əsasları, həmin o daşınmaz əmlakın dövlət reyestr xidməti tərəfindən verilən imtinanın əsasları bəzən incəliklə deməli, araşdırılmır. Yəni, imtina sanki alandan sonra buna səthi yanaşılır və hesab edilir ki, ilkin hər hansı bir sənəd vardır. İmtinanın səbəbləri düzgün araşdırılıb, onu aradan qaldırmaq olar, əgər sadə bir şəkildə aradan qaldırmaq mümkündürsə. Əksi təqdirdə də, bayaq siz dəfələrlə qeyd etdiniz bu barədə ki, deməli, ərazi üzrə İnzibati İqtisad Məhkəməsində bunu mübahisələndirmək olar və kifayət qədər də uğurlu nəticələr olub bununla bağlı. Aydındır. Ayta xan, ümumiyyətlə, bugünkü mövzumuz öz başına tikilədi. Ərazidə qanunsuz tikilədi. Yəni, hüquqi cəhətdən, yəni heç bir hüquqi sənəd yoxdur. Tikir, yaradır və uzun müddət yaşayır. Dövlət də buna müdaxilə eləmir. Müəyyən vaxtlarda görürsünüz ki, tikiliyə başlayan zaman yerli icra hakimiyyətinin müəyyən o sahəyə baxan məmurları, eyni zamanda sahə inspektoru gəlir, müdaxilə edir və el arasında desək, vətəndaşların əsəbindən və qarşılıqlı ittihamlarından bir-birinin ittiham edir. Belə olan insanların psixoloji durumu belə deyək, pisləşir. Buyurun. İnsanların psixoloji durumu dərhal affekt vəziyyətinə düşmüş bir vəziyyətdə olur. Bu psixoloji durumda isə siz təsəvvür edin ki, bir insan artıq xəyalların qurub, xəyalları gerçəkləşməyə doğru gedir və həmin an hansısa bir icra tərəfindən deyək ki, həmin insanların xəyallarına son qoyulur və həmin an həm intihar da baş verə bilər, eyni zamanda qarşıdakı insanla istənilən hər hansı bir münaqişə dərhal baş verə bilər. Yəni, dəfələrlə şahid olmuş, evaq olur ki, insanlar əlbəhad olur. Birinə qarşı xəsarət də getirilir. Bəli, bu xəsarətlərin nəticəsində deyək ki, heç bir nevroloji problemi olmayan insanlar sonradan elə bu nevroloji problemlərlə də dərhal qarşılaşa bilirlər. Çünki yenə deyirəm, bir insanın xəyalını nə dərəcədə sındırmaq onun birbaşa psixoloji durumunun pozulmasına qədər gətirib çıxarır. Biz qanun və cəza verici olaraq efir vasitəsilə biz bütün vətəndaşlarımıza belə hüquqi hərəfin izah elədik. Bizim bir telefon zəngimiz var, onunla əlaqə saxlayaq. Fariz bəy, zəhmət olmasın. Buyurun, Meri müəllim, biz sizi eşidirik, buyurun. Buyurun, biz sizi eşidirik. Mənim belə bir dənə sual var, mən 51-ci məhəllədə yaşayıram da. Deməli, biz Sovet dövründə, 89-cu ildə torpaq sahəsi almışıq, 3 sotda bizim məhəllənin cəmatı. Hər birimiz arxitektura şöbəsindən o vaxtdan çirtiozla ev tikmişik də, necə lazımdır. Bizim evdə o vaxtı 90-cı illərdə yanğın oldu. Mən çirtiozum bəzi sənədlərlə bir yerdə yandı, məhv oldu. İndi mənim çirtiozum olmadığına görə, daha doğrusu proyektim də, indi biraz problemlər yaranıb. O proyekti mənim özüm, özdə mənim dostlarım çoxdur bu. İşlə məşğul olana. Deyirlər ki, biz hazırlayaq proyekti verək, arxitektura şöbəsində təsdiqləyin, sonra da evi özəlləşdirməyə də. Buna görə məndən nə qədər xərc çıxar? Bu barədə müxtəlif sözlər gəlir də, nə bilim, bəzən də adam azabıcanlı olduğuna görə xəcalət çəkir belə şeylərə görə. Aydın, çox sağ olun. Siz qeyd edirsiniz ki, hörmətli tamaşaçımız qeyd edir ki, bunun ilkin hüquqi sənədləri var. İlkin sənədlərin bərpası ilə bağlı məhkəmədə müraciət edə bilərsiniz. Hər hansı bir sənədi əldə etmədikdə, onu əldə edilməsi mümkün olmadıqda, hüquqi faktın müəyyən edilməsi ilə bağlı sizin məhkəmə müraciət etmə hüququnuz var. Eyni zamanda məhkəmə sorğusu ilə, xüsusilə də vətəndaş sorğusu əsasında, vəkillərin müraciət edilə sorğu əsasında Respublika arxivindən itirilmiş sənədlərinizin bərpasını və onların belə surətlərin, dublikatın götürməyə sizin hüququnuz var. Siz o ilkin hüquqi sənədi əldə etdikdən sonra aidiyyəti üzrə yerli icra hakimiyyətini və aidiyyət təşkilatına müraciət edərək hüquqlarınızı dövlət qeydinə ala bilərsiniz. Buyurun, Vasif müəllim, ümumiyyətlə,
belə hallarla bağlı fikriniz öyrənmək istəyirəm. Öncəliklə bilirsiniz, ağla gələn odur ki, arxivə müraciət etsinlər. Çünki həqiqətən də köklü sənədlər var, siz qeyd etdiniz. Bəli. Arxiv sənədləri işin bərpası üçün, gedişatı üçün deməli hesab edirik ki, məqsədə müvafiq olacaqdır. Əksi təqdirdə də siz dediyiniz kimi hüquqi faktın müəyyən olması ilə bağlı xüsusi icraat qaydasında məhkəmə yolu ilə bunun bərpası mümkün olacaqdır. Yəni, hər hansı bir xərclər, deməli dedikdə, bilmirəm vətəndaşa hansı sənədin alınması ilə bağlı hansı xərclər deyiblər, orada bir hər hansı bir xərc nəzərdə tutulmayıbdır. Və yaxud da ki, konkret bir sənədin adını da vətəndaş qeyd etmədi ki, onunla bağlı bir qeyd olunsun ki, dövlət rüsumu və yaxud da ki, hər hansı bir xidmət haqqı. Ona görə bu hesab edirəm ki, həm araşdırılmalı məsələdir və eyni zamanda buna düzgün hüquqi mövqe bildirmək lazımdır. Bunun üçün də vəkil və hüquqşünaslara müraciət etməyi tövsiyə edirəm ki, sonra bu cür və gələcəkdə başqa bir problemlərlə üzləşməsinlər. Həmin şəxsinci belə deyək də, yəqin ki, o icra hakimiyyətinə, yalnızca bir bələdiyyə orqanına və yaxud da məsələn, şəhər memarlıq şöbəsinə müraciət edir, müəyyən deyir ki, bir sözlər gəzir. Yəni, o ilkin sənədləşməyə və yaxud da onun arxivi barədə, belə deyək, Allah. Cənab Prezidentin sərəncam əsasında bu gün Sumqayıt şəhərində də fəaliyyət göstərir, asan xidmət. Bəli. Yəni, o əlavə, belə deyək də, İtirmiş sənətlərin bərpası ilə bağlıdır. Yox, mən başqa şey deyirəm. Əlavə rüşvətdən və digər xərclərdən azad olunmasına görə ən yaxşı vəziyyətdə asan xidmət mərkəzinə müraciət edirlər. Orada bütün ödəmələr hamısı dövlət rüsumları konkret göstərilir. İndi o sənətləşmədə ola bilər, bir sənəti təkrar istəyə biləcək, rüsum dəyişəcək. Bugün məsələn müəyyən bir məbləğ deyək. Deyək ki, ilkin sənətləşmə hardasa 300 manata qədər pul tutur. İndi həmin şəxs getdi, 310 manat pul xərclədi. Oradan, məsələn, o fikir formalaşacaq ki, hüquqşünas bizə yalan məlumat verir. Amma bugün biz o təqdim etdiyi sənədlər əsasında və yaxud da özünün dediyinə görə hansı sənəd var, deyil ki, yanıb. Yanıbsa icra hakimiyyəti, memarlıq şöbəsində yəqin ki, onun arxivi var, qaldırdıra bilər aydındır, bəlkə aydındır, də. Aydındır. Ümumiyyətlə, vətəndaşlarımızı ən çox maraqlandıran torpaq sahəsinin, belə deyək ki, kvadrat metrinə, eyni zamanda tikilmiş tikillərlə bağlı, icra hakimiyyətindən tələb olan pullarla bağlı daha çox bizə telefon zəngimiz var. Biz vətəndaşlarımıza, buyurun. Qeydiyyata alınmış olsaydı, konkret rüsum demək olardı. Bu sadəcə olaraq torpaq sahəsi ayrı. Vətəndaşlarımız bəzi hallarda ehtimal eləyir ki, mən nə qədər pul ödəməliyəm. Aydın məsələ, siz hər hansı bir təşkilatla, belə deyək ki, hökumət təşkilatla, qeyri-hökumət təşkilatla və yaxud da bu günləri daşınmaz əmanət dövlət təsisi xidmətində fəaliyyət göstərən zaman, hər hansı bir münasibətə girən zaman orada qiymətlər var. Çoxu qeydiyyatə asılı məlumat kitablar var. Artıq pul verməsinlər. Yəni, əgər ödədiyi pulun belə deyək, ən yaxşı variantında qəbizdən əlavə pul istənilirsə, tələb eləsin ki, qəbizin ver, ya da ki, ödəmirəm. Burada ikinci... Artıq hamı, sizin ixtisasınıza uyğun olaraq biz ilk öncə söylədik ki, Mingəçev şəhərindən bir vətəndaş bizə müraciət edib. Rüstəm Baba Nəzakət, Kamil qızı. Anasının vəfatı ilə bağlı Zaqatala rayonunda tibbi müayinədən keçib və bunun dünyasını dəyişib. Bu, şikayət edək ki, həkim səhlənkarlığına mənim anam dünyasını dəyişib. Və deyək ki, bunun anası ekshumasiya olunub, müstəntiq və digər ekspertə rəy verir. Ekspertin rəyində mərhumun, müayinə olan mərhum qızı adı familiyası yazılır. Qız, güya bu qeyd olunur. Qız üçün depresiya, anası əvəzində yazılır ki, əlimizdə ekspertin rəyi var. Ekspert yazılır ki, mərhum Rüstəmov və Nəzakət Kamil qızı. Və üç dənə ekspertimiz, Azərbaycanda tanınmış ekspertlər, üçü də rəy verir, imza atır ki, bəs bu xanım hal-hazırda sağdı, Mingəçev şəhərindən yaşayır və qeyd edir ki, tibbi müayinə keçirildi və bunda o əlamətlər aşkar edilmədi. Bu sağ adamın barəsində, ölü barəsində rəy formalı. Belə olan halda, bax, bizim deyək, cinayət prosedur məcəllənin 97-ci maddəsi saxta, səhlənkar yanaşan ekspertlərin, belə deyək ki, məsuliyyəti yaranır. Bu ekspertlər rəyi avtomatik deyək, belə deyək. Dərhal bu ləğv olunmalıdır. Və bu ekspertlər məsuliyyətə cəlb olunmalıdır. Bu ekspertlər bir meyri görməyə, bir meyri, belə deyək ki, tibbi müayinədə iştirak etməyə, belə saxta rəy verə bilərmi? Təbii ki, bu saxta rəylər bugün o xanımın həddindən artıq bir elə bir depressiya gətirib çıxarır ki, o özü özünə belə deyək ki, güzgü məhfumu ilə söhbətdə belə artıq özünün ayaqda olman bir halını yox, bir ölü vəziyyətini görür. İnşallah biz bu yaxınlarda Mingəçevir şəhərində olacaq. Xanımın əlaqə nömrələrini götürərik. Təbii mən xanımla əlaqə saxlayaram. Yəni onun hansı halda olduğu o ekspert rəyi əlimizdədir. Əgər bu ekspert rəyinə imza edən şəxslərin mən adlarını bir daha oxuyacağam.
həmən ekspertlə Ziyafəddin Məmmədov, Cavid Cahangirli, Rafiq Nuriyev. Əgər bu üç şəxs bizim bax bu verilişimizdən sonra maraqlanmaq istəyirsə, zəhmət çəksinlər, bizlə əlaqə saxlasınlar, öz möhürlərinə və imzalarına hörmətlə yanaşırlarsa, bu rəyin necə veriblər və bu rəy üzərində və bu rəy əsasında formalaşan fikir ekskursiya olunan xəstənin barəsində araşdırma aparırlar və onun mərhum qızı adı yazılırsa və bu qeyd olunursa, bu bir acınacaqlı vəziyyətdir. Ümumiyyətlə, Rasim Əlim, siz təcrübəli yoldaşdınız. Belə hallar təcrübədə olur mu? Belə hallar təcrübədə olsa da... Bilirsiniz, Rasim Əlim, bizim bir telefon zəngi bildir. Önə qədər saxlayaq. Sonra siz o sualınız da... Corat qəsəbəsindən, Sumqayıtın Corat qəsəbəsindən Müşahibə xanım. Buyurun. Buyurun, salam əleyküm. Mənim sizin qonaqlarınızı salamlayıram. Çox sağ olun. Siz uğurlu və daimi olsun. Təşəkkür edirəm bu veriliş vasitəsindən maarifləndirirsiniz insanları. Sağ olun, Şəbə xanım, sağ olun. Mənim bir sualım var. Buyurun. Mənim qaynatam yaşma bağlarında, elə bil ki, zavoddan ona torpaq pay veriblər, zeytun bağlarından. Biz o torpaqda inşallah ki, ev tikmək istəyirdik. Biz sənətimiz olmadığı üçün evin sənətini düzəltdik. Sonra da eskizini, layihəsini aldıq. Evit kimi olanda nəsə bir problem oldu. Bizə dedilər, icraya müraciət edin, tikiş icazənamə üçün. Biz yazılı surətdə icazə aldıq. Yəni, məktub yolladıq. Bizə məktubumuz çatdı. Məktubu gəldi, amma hər hansı bir cavab gəlmədi. Mən istəyərdim, öyrənim, görüm. İkinci dəfə mən necə müraciət edim? Artıq 2 aydır, özümlə qaynımın yanında qalıram. Yəni, evə ehtiyacım var. Çox pis vəziyyətdə yaşayıram. Aydındır. Aydın, sual yəqin ekspertimizə aydın oldu, vətəndaş qeyd edir ki, ayrılan torpaq sahələrlə bağlı. Sualdan cavab olaraq bildirək ki, bu konkret olaraq şəhər salma və tikinti məcəlləsindən tənzimlənir və fərdi yaşayış evinin tikintisinə bir mənalı olaraq bir sıra tikinti obyektləri var ki, onların tikilməsinə icazə tələb olunmur. Bunlardan biri də məhz fərdi yaşayış evlərdir, hansı ki, mərtəbə sayı 3 və hündürlüyü 12 metr olan və şəhər salma və tikinti məcəlləsinin 80-ci maddəsinə özləri də bir nəzər yetirsinlər. Orada çoxlu müddəalar vardır və həmin maddədə tam öz əksini tapmışdır. Əgər siz hər hansı bir fərdi yaşayış evini tikmək istəyirsinizsə, hansı ki, xanım, mən belə başa düşdüm ki, fikirdədirlər, o niyyətdədirlər, onunla bağlı rayon icra hakimiyyətinə müraciət etməlidirlər və rayon icra hakimiyyəti də 10 gün ərzində öz iradını bildirməzsə, əvvəllər o bir ay müddətində idi, sonra dəyişiklik oldu. 10 gün ərzində hər hansı bir iradını bildirməzlərsə, o zaman siz tikintiyə başlaya bilərsiniz. Yəni, bunun üçün xüsusi icazə alınması tələb olunmur. Sadəcə olaraq, siz tikinti niyyəti barədə icra hakimiyyətini xəbərdar edəndə, eyni zamanda müraciətlə bağlı ərizə ilə siz ərizəni təqdim edəndə, orada əsas etibarı ilə iki tikinti layihəsinin iki bölməsi vardır. Əvvəllər deməli, planlaşdırma bölməsi idi. İkinci bir bölmədə əlavə olunur bura. Yəni, iki bölmə, tikinti layihəsinin bölmələri vardır. Həmin bölmələrdən iki bölmə var ki, konkret olaraq 80-ci maddədə o nəzərdə tutulub, o bölmələri deməli, almalıdırlar və o icra hakimiyyətinə təqdim etməlidir və eyni zamanda torpaq sahəsinin mülkiyyətdə, icarədə, istifadədə, hər hansı bir halda hüquqi bağlılığı olan təsdiq edən sənədə təqdim etməlidirlər. Əgər iki aydır üstündən keçibsə və dediyimiz kimi qanunvericinin tənzimlədiyi şəkildə bu məsələ yanaşsaq, artıq onlar tikintiyə başlaya bilərlər. Aydın, çox sorun dəyəri üçüncünüzə görə. Aytan xanım, ümumiyyətlə biz bu rəy ilə bağlı, eyni zamanda Nəzakət xanımın Mingəçöy şəhərindən olan şikayəti ilə bağlı, siz bunu götürüb buyurun, Mingəçöy ilə Nəzakət xanım. Alo. Alo, Nəzakət xanım, bu nə işləyir biz sizi? Salam, Əkbər Məlim. Salam, Ələküm, buyurun. Alo, salam, Əkbər Məlim. Buyurun, buyurun, ekspertlərimizi seçdir, buyurun. Mən dəyərli ekspertlərimizə salamlayıram buradan. Və Əkbər Məlim, mən demək istəyirdim ki, bu məsələ ilə bağlı məlumatınız var sizin. Yəni, 7 aya yaxındır ki, bu davam eləyir, heç bir nəticə yoxdur. Və hər yerdə mən qanunsuzluqla, üzrəsəm ifadəmə görə, öz başnalıqla rastlaşıram. Mən çox xahiş edirəm sizdən, bizim orada oturan ekspertlərimizdən, hüquqşünaslarımızdan və birbaşa mən sizin vasitənizdən istəyirəm ki, biz möhtərəm prezidentimizə müraciət edəyəm. Çox xahiş edirəm, artıq dərəcədə. Yəni, bu qədər öz başnalığın baş verməyinə yol verməyin. Və bir ananın, qanunun bu cür, nə bilim, necə istədiyim, çox-çox üzrəsəm ifadəmə görə, qanunsuz şəkildə, vicdansız şəkildə batırılmasına çox xahiş edəm yol verməyim. Çünki inanın ki, mən həqiqətən yorulmuşam bu qanunsuzluqdan. Aydın, çox sağ olun. Ümumiyyətlə, biz
Azərbaycan vətəndaşlarıyıq. Azərbaycan vətəndaşlarının dinləmək bizim haqqımız və hüququmuzdur. Biz qanun vəcə verişi olaraq bu kimi insanların belə deyək ki, ərzləri və şikayətini araşdırırıq. Biz Səhiyyə Nazirliyinin bu sahəyə baxan bütün belə deyək ki, vəzifəli şəxslərindən xahiş edirik ki, əlimizdə olan rəylə bağlı maraqlansınlar. Eyni zamanda Aytən xanım bizim psixoloqumuzdur. Aytən xanım, bu işi sizə həvalə edəcək inşallah bunun araşdırması ilə bağlı. Belə deyək ki, bəzi hallarda əgər sizin hüquqi yardıma ehtiyacınız olsa, bizim çox dəyərli ekspertlərimiz, hüquqşünaslarımız var. Uzun müddət hüquq mühafizə orqanında işləyən Rasim müəllim kimi bizim tanımış polkovnik, leytenant, bizim hüquqşünaslarımız var, Vasif, eyni zamanda Qabil müəllim, respublika tanımış hüquqşünaslardır. Mən öz verişim vasitəsində bu məsələni araşdırması ilə bağlı. Bilirsiniz, texniki səhvlər tamamilə fərqlidir. Bir insanın, belə deyək ki, o zamanlar 41-45 müharibəsində, Böyük Vətən müharibəsində bir insanın evinə qara kağız gəlirdi ki, sənin həyat yoldaşın dünyasını dəyişir. Yas qurulurdu və belə deyək, insanlar bir ildən sonra baxırdı ki, bu insan sağ-salamatı və vətənə, belə deyək, şərəflə qayıdırdı. Bu insanlar çox depresiya yaşayırlar. İnsanlar çox... Təsəvvür edin ki, rəy verilir, rəy verilir. Sizə və mənə deyək ki, mərhum filan-filan kəsin ekskumasiya olundu və... Tibdə, özdə bu hallar araşdırılır. Şəxsin özünə yazır. Bəli, Murad dedən şəxsin özünə yazır ki, mərhum, sizin mərhum sizsiniz falan belə hadisələ başlayın. Buyurun. Sözümü ona gətirirəm ki, indi siz təsəvvür edin ki, bəzən birinin eşidirik ki, ağır xəstədir, can verir. Amma bir müddətdən sonra hətta onun qarşımıza çıxması belə bizim özümüzü nə dərəcədə tük ürpədici bir hala gətirir. Bəli. İndi siz təsəvvür edin ki, həmin şəxs Nəzakət xanım görün hələ nə qədər güclü bir qadındır ki, ona əlində oxuyaraq, o özü özünə baxaraq, özün sağ görməyi özü özünə hər gün deyək ki, tətbiq edir. Bu baxımdan mən hörmətli Nəzakət xanımı bir daha salamlayıram. Yəni, dəyərli ekspertlərimiz də əgər razı olarlarsa, biz komanda şəkilində, Mingəçevir şəhərində xanımın həm qonağı olarıq, həm onun bu durumu ilə yaxından tanış olub, mən bir psixoloq kimi əlimdən nə gəlirsə, Nəzakət xanıma etməyə hazıram. Ekspertin nəticə hissəsində bir ifadə var. Yazdır ki, 1, 2 və 3 iş materialında əlavə edilmiş məlumatlara əsasən Nəzakət Rüstəmova, 16-1-ci ay 2017-ci il tarixdə Zaqatala Mərkəzi Xəstə Zaqatala deməli rayon Mərkəzi Xəstəxanasında müalicə edilmiş və aparılmış. Aktiv müayinədən sonra onun qızıl yel diaqnozu müəyyənləşdirilmişdir. Bu nəzakət barəsində verilir. Bu adamın heç bir xəstəliyi yoxdur, sağ-salamatdır. 3 ekspertimiz, respublika tanımış 3 ekspert imza edir və möhür vurur. Və eyni zamanda... Bəzən də belə elə məqamlar olur ki, deyək ki, texniki bir səhvdən bu vəziyyətlərə qədər gəlib çıxır. Yəni, Nəzakət xanımın ümidi, belə deyək də, həmin aidiyyatı orqana ekspertə idi ki, o onun hansısa bir probleminə kömək edəcəkdi. Nəticədə rəyi oxuyanda özü bir hansısa bir, belə deyək də, o travma aldığı artıq o... Xanım anasının vəfatı ilə bağlı həkim səhlənkarından şikayət edir, ekskumasiya olunur və rəy verilir ki, bundan gedir söhbət. Bu, bilirsiniz, bu qədər məsuliyyətsizlik, səhlənkarlıq, eyni zamanda Zaqatala rayon prokurorluğunun diqqətdən yayınan bir hal deyil. Bu, çox bir ciddi məsələdir. Bu, insan tarixinə, insan vəfatı ilə bağlı nəticələn bir işdən gedir. Öz qeyd edir ki, bir də özürsən, bir telefon zəngimiz var, əlaqələndir. Alo. Lara xanım, Zəhmət Onuzlar, Yahya bəy, eşdirir sizi, buyurun. Faz, bərəqə saxın zəhmət olmasa. Salam əleyküm. Salam əleyküm. Mən Acıqabılı rayonunu sizinlə rahat eləyirəm. 2007-ci ildə Ələf bələdiyyəsindən pul plas eləyib, ərzə verib, 6 sot torpaq almışdım. 2011-ci ildə şirkət tərəfindən onu gəldi, uçurtdular. Uşurdandan sonra Qaradağ məhkəməsi, yəni ki, onlardan hər ikisindən, bələdiyyədən də, nə bilim mən, o şirkətdən də pul aldı, verdilər mənə. Mən təkrarən 2013-də deyim, 2015-in iyun ayında gəldilər, bir dəfəli dağıtdılar, evi tikib başa da çatdırılmışdım. Getdim Sabahı məhkəməsinə şikayət elədim, onlar da dedi ki, mənim şahidlərim var, iki bələdiyyə, bir pasorkov. Dedilər ki, evi tikilib başa çatdırılmağın vətəndaş sübut elədi, uçurulmağın sübut elədi, güya mən pulu sübut eləyə bilmədim. Ötürdülər apelyasiya, apelyasiya lağv elədi, Ali Məhkəməyə şikayət verdim, Ali Məhkəmədə lağv elədi.
Məsələn, belə qərara gəlir ki, Ələt bələdiyyəsi buna torpaq sahəsi tikinti aparıb, tikintini müəyyən qruplar, yəni ola bilsin neft ərazisi ola bilər, o qurumlar ola bilər və digər qurumlar da ola bilər, gəlib söküblər və sökəndən sonra bu məhkəmə verir, Qaradağ rayon məhkəməsi bunun belə deyək ki, hüquqlarını bərpa edir, vurulmuş ziyanla bağlı. Yəni, o bilsin tikinin sökülməsi ilə bağlı, ona vurulan maddi ziyandan söhbət gedə bilər. O ki, qaldı torpağın bunun xüsusi mülkiyyətinin keçirməsi ilə bağlı, deyə Sabah rayon məhkəməsinə müraciət etdim, hüquqlarımı dövlət qeydinə ala bilərəm və sonradan tikili söküldü. Yəni, bu tamamilə başqa-başqa yanaşmadır. İndi biz üzr istəyirəm, qoy, bir yaxşı sualımız yanlış qaldı Asim müəllimdə, bu sadın, bəli, ekspertin rəyi ilə bağlı. Burada, Əpər müəllim, indi qeyd olunduğu kimi 3 ekspert demək həmin sənədə qol çəkib. Mən belə başa düşdüm. Ekspert deməli, burada yazıq komisyon ekspertlər şöbəsindən Ziyafəddin Məmmədov şöbə rəisi, Cavid Cahangirli məhkəmə ekspertləri üzrə təcrübəsi, yəni 2011-ci ildəndir. Rüstəmova nəzakətin barəsində verilən rəylə bağlı gedir. Eyni zamanda burada belə qeyd edək ki, Rafiq Nuriyev, yəni bu da 2007-ci ildən təcrübə olan ekspertlərdir. Bəs komisyon eksperti zanı bildi, bəs ilkin ekspert rəyini hara verir? İlkin ekspert rəyini bu xanım narazı qaldığı üçün ekskumasiya olur. Orada da ad familiya, elə xanımın ad familiyası gedir. Xeyr, məhrumun ad familiyası gedir. Mən demək istəyirəm, bu 3 eksperti hansı ki bu sənədə qol çəkib, qoy o ekspertlər məndən inciməsin, onların hansı birinin isə savasızlığı ucbatından mı deyim, səhlənkarlığı ucbatından mı deyim, o cür o sənədləşmə iş aparıb, o 2 ekspertə də qol çəkdirib və son nəhayət də aparıb prokurora da onun təsdiqinə çıxardıqlar. Ona görə də... Yox, bilirsiniz, diqqət pozulsun, mən ümumiyyətlə deməsəm. Mən xüsusilə qeyd etməsindən ki, yazırkən, rəydə yazırkən, iş materiallarının üzrə ekspertizə. Zakat alan prokurorunun müstəntiq vəzifəsi üzrə stajyor Natiq Məhmədov. Müstəntiq də iştirak edir. Ola bilməz ki, müstəntiqin icazəsi olmadan ekskumasiya olsun, məhkəmə qərarı olmadan ekskumasiya olunsun və orada bu qədər səhlənkarlıq olmaz. Yəni bu məsələni... Bu səhlənkarlıqdır. Bu diqqətsizlikdir. Bu məsələni... Əgər bir vətəndaşın mərhumun vəfatı ilə bağlıdırsə, rəy verirsə, mənə də gəlir ki, biz vətəndaş olaraq eyni zamanda xüsusilə qeydməsə, müsəlman olaraq belə şey diqqətlə yanaşmalıyıq. Bu məsələni icraata götürmək lazımdır. Yəni, mən yenə qeyd edirəm ki, bunu biz şifahi formada, bu form, diskusiya formasında bunun o həqiqəti ortaya çıxardan bərək. Ona görə də xanımın icraatına verir. Biz də ona köməliyə gəlir. Aytan xanımın bu işi həvalə eləmişik. Çünki orada müəyyən incəliklər var. Bəlkə bu sifarişli bir işdir, bəlkə kimsə kimdənsə acıq almaq istəyir, kimsə hörmətdən salmaq istəyir, kimsə rütbəsini əlinə almaq istəyir. Bu məsələ və yaxud da xanımın... Burada müəyyən məsələlər var. Aytan xanım, bu məsələ ilə bağlı sizin fikriniz olaraq gəlməsidir? Yəni, fikrim təbii ki, xanımın həm özü ilə görüşüb, eyni zamanda həmin rəyə yazan insanlarla həqiqətən də bəlkə həmin insan o diqqət pozuntusu zamanı elə bir vəziyyətdə olubdur ki, o ona baxmayaraq, deyək ki, özündə bunu hiss etmədən səhlənkarın, bəli, bu vəziyyətə qədər gəlib çıxıbdır. Təbii ki, yəni icazənizlə onların hər üçü ilə də görüşüb, ilk olaraq ilk rəyi yazan insandan, təbii ki, ondan sonraki mərhələlər var. Birisi faciə nədən ibarətdir? Həmən rəydə qeyd edir ki, Nəzakət Rüstəmovanın Nəzakət Rüstəmovun ekskumasiya olmuş meydi kəskin çürümə dəyişikliklərinin məruz qaldığından onun ölümünün səbəbi və aparılmış müalicənin baş vermiş ölüm arasında səbəblə əlaqədən olub-olmaması haqqında fikir söyləmək mümkün deyildir. Bu sağ adamdır. Bəli, bu sağdır. Hər gün onu oxuyaraq, bunu hər gün oxuyaraq, bizdən də rəyimiz var. Bu qədər Səhiyyə Nazirliyinin bu sahə üzrə belə deyək ki, mütəxəssislərinə xahiş edir ki, bu məsələ nəzərdə götürsünür. Rayon prokurorla xahiş edir ki, bu məsələ nəzərdə götürsün. Bu qədər belə səhlənkarlıq olanmaz. İnsan sağdır, onun anasına baxılan rəy özünə verilir. Bu dərdə faciə ola bilməz. Təsəvvür edin ki, hər gün Nəzakət xanım bunu oxuyaraq, hər gün ölür və pisbi zorakılır. Ayta xanım, çox-çox üzr istəyirəm. Lala xanım, zəhmət olmasa əlaqə saxlayın. Buyurun, zəhmət olmasa Fariz bəy. Alo. Buyurun. Hamınızı salamlayıram. Salam əleyküm. Hamınızı salamlayıram. Çox sağ olun, buyurun. Mən Görəm Orayanlanam, bu reyestr xidmətinə əlaqədər rüsum daha bilmək istəyirəm. Elə bir burada, məsəl üçün, biri pay torpağı satır, biri də alır. O, reyestr xidmətinə gedirsən, deyir, istəyirəm 5 saat olsun, istəyirəm 2 hektar olsun, rüsumlar yenidir. Aydındır, sualınız aydındır.
Aydın sualınız. Ümumiyyətlə torpaq torpaq alqı satqısı ilə bağlı notariat kontorunda bağlamış alıq satqı müqaviləsi üzrə götürülmüş belə deyək ödənişlər alıcı tərəfindən ödənilir. Bugün Bakı və Bakıda tamamilə evlərin və torpaqların alıq satqı müqaviləsi fərqlidir, əyalətlərdə fərqlidir. Ümumiyyətlə mən ödənişlərlə bağlı bu günləri belə deyək ki, vətəndaş da haqlı qeyd edir ki, istəyir 1 sotu al, istəyir 2 hektar al, rüsum daşınmaz əmlakın dövlət vergisi xidmətinə yəni tamamilə fərqlidir. Bununla bağlı mən onda deyə bilərəm ki, adətən bələdiyyə torpaqlarının alqı-satqı demək mərhələsində Bakı şəhərində qeyd etdiyiniz kimi 110 manat məbləğində nəzərdə tutulub, rayon yerlərində bu 400 manat civarındadır. Qaldı indi burada, əgər bu son nəticədə, məsələn, düzdür, burada o rəqəmlər çox, hər bir xidmətin öz müəyyən o fərqli rüsumları var. Acizə, məsələn, dövlət reyestr xidmətindən, əgər bir çıxarış əldə etmək istəyirsə, belə deyək, qeydiyyət vəsiqəsi deyirlər. Onun 30 manatdır onun, məsələn, rüsumu. Və yaxud da texniki pasportların alınması üçün orada olan rüsum, demək, pasportun verilməsidir, sonra plan ölçüləri, bunda, məsələn, elə bir ki, rüsumu 50 manatdır. Yəni, bunlar fərqli-fərqli olur. İndi vətəndaşlar, məsələn, bilməlidir ki, bununla ilə qədər orada müəyyən bir sənədi bəhanə gətirib, biraz o rüsumları qaldıra bilərlər, yenirə bilərlər. Bu bizdə mümkün. Dövlət rüsumu ilə bağlı bizdə olan zəhlər, eyni zamanda bizi dinləyən vətəndaşlarımız da var. Onlar bu günləri dövlət rüsumunun ödənməsi ilə bağlı stabil rəqəmlər var. Biz o rəqəmləri bir deyək ki, burada istəyir səsləndirir, istəyir səsləndirməyək. Bugün dövlət rüsumu haqqında qanun tələblərinə əsasən illik xırdalı aparılan əməliyyatlarda, istəyir maşınların alıq satqısında, istəyir torpaqların alıq satqısında, istəyir eyni zamanda əyalətlər, Azərbaycan Respublikasının ərazisində dövlət rüsumu haqqında qanun var. Yəni bu məbləği biz burada belə deyək ki, səsləndirmənin isə dəyişmir. Amma bir şey diqqətində çatdıraq ki, hörmətli tamaşaçılar, hər bir ödəniş təyinatı var. İstər daşınmaz əmlak dövlət vergisi xidmətindən, istər 10 manat rüsum olsun, istər 92 manat olsun, istər daşınmaz əmlakdan 110 manat olsun, bu günlərin bütün əməliyyatlar poç vasitəsilə eyni zamanda bank vasitəsilə aparılır. Ödədiyiniz pulun məbləği və təyinatı bəllidir. Bizim o ki qaldı sizə bəzi deyilir kvadrat 15 manatdan, yəni 300 manatdan, 92 manatdan. Bunlar hamısı belə deyək ki, sözdür. Sadəcə olaraq siz hər hansı bir əməliyyat aparan zaman kapital bank, deyək ki, dövlət rüsumunu ən çox ödədiyimiz kapital banklara ödəyirik. Rüsumu ödəyirsiniz və çek vasitəsilə əlinizə çek alırıq. Bu notariat əməliyyatları aparılan zaman notariat kontorlarında aparatlar var. Həmin aparatlar vasitəsilə biz ödənişlər edirik. İstəyir etibarnamə götürək, istəyir bu vərdə gerifat hansı bir əməliyyat aparılmasında. Aydın məsələdir ki, rüsum ödənilir və rüsumun sizə artıq əlavə pul tələbi olursa, onu da biz təyinatını soruşun və qəbz tələb edin. Bugünləri heç kəs, bugün Azərbaycan Respublikasında heç kəs əlbəl pul verilmir. Bütün ödənişlər vətəndaş tərəfindən bank vasitəsində aparılır. Buyurun, Aytan xanım, ümumiyyətlə bu işlə bağlı sizin bu rəy belə bağlandığı andan etibarsız hesab edilməlidir, yoxsa belə rəy qüvvədə qalmalıdır? Xeyr, tam etibarsız hesab edilməlidir. Çünki siz təsəvvür edin ki, xanım onu hər gün oxuyaraq, hər gün özü-özü haqqında artıq həm özündən qorxmağa, hər gün özü-özünü öldürməyə, yəni bu artıq bir psixi zorakılıqdır. Həmin o üç, bəli, psixoloji travmanı alaraq həmin insanlar tərəfindən, o üç rəyə verən ekspertlər tərəfindən hər gün xanım onu oxuyaraq psixi zorakılığa məruz qalır. Bu psixi zorakılıq isə özünüz bilirsiniz ki, cinayət məcəlləsində belə hətta 7 ildən 8 ilə qədər cinayət məsuliyyətinə qədər cəlb oluna bilər. Ümumiyyətlə, bu rəylə bağlı biz aidiyyət təşkilatına müraciət edəcəyik və nəzərdə götürəcəyik. Mən hesab edirəm ki, bilirsiniz, ölümlə bağlı, ümumiyyətlə, insanın vəfatı ilə bağlı, insanın belə deyək ki, ailə üzvlərinin yaşadığı travmanı hamımız yaşamış. Bizim çevrəmizdə insanlar var, dünyasını dəyişib, sizin və bizim və bu heç kəs həyatda sizin sığortalamayır. Bugün və sabah nə olacaq, onu bilirəm, bizi yaradan müqəddəs Allahımız bilir. Amma sadəcə olaraq bugünləri yaşayan insanlar ki var, dövlətin onun qanun qarşısındamız bərabərik. Belə bir rəyin verilməsi ilə bu ailəni daha da belə də ki, yüklü etmək, psixoloji affektləsini gətirmək, ailənin bu xanımın mücadiləsinə kimdən asılı olmayaraq. Ola bilsin ki, bunun ailə üzvləri, belə deyək ki, bəlkə də bu rəyinə razıdır. Amma bu xanım razı deyil. Sadəcə bunun ərzi və şikayətlərini düzgün araşdırmaq lazımdır. Günləri rayon prokurorluğu, hüquq mühafizə orqanları və digər, belə deyək ki, bu işlə bağlı olan vəzifəli şəxslər daha ciddi yanaşmalıdır. Bugün ölkə rəhbəri də xüsusilə qeyd edir ki, hər bir məmur oturduğu
və işlədiyi sahədə ciddi yanaşmalı, ərzi və şikayətlərin araşdırılmasına vətəndaşlar kömək eləməlidir. Biz hamımız, siz də, biz də bu ölkənin vətəndaşıyıq. Bizim hüquqlarımızı pozana qarşı biz mübarizə aparırıq. Hüquqlarımızı pozana qarşı mübarizə apardıqca deyərdik ki, bax, indi təsəvvür edin ki, o xanım yəni çox rahatlıqla bu günləri hətta özü-özünü belə intihara qədər apara bilər ki, onsuz da mən artıq ölüyəm. Ayda xanım, mən bu xanımın şəxsiyyət vəsiqəsini eyni zamanda ekspertinə də sizə təqdim edəcəm. Xanımla telefon nömrəsində əlaqə saxlayarsınız. Yəni bu işin araşdırasınız, hər hansı bir mərhələdə belə də hüquqi müstəvidə kömək lazım olsa biz öz veriş vasitəsində digər dəyərli ekspertlərimizin başına fikrimizi söyləyəcək. Biz hörmət tamaşaçısı sabah eyni vaxtda Sumqayıt şəhərindən yayılan Dünya TV kanalından qanun və icra verişi olaraq biz bu qanunsuz fikirlərlə, öz başına fikirlərlə bağlı mövzumuzu davam etdirəcəyik. Bizim ayrılan vaxtı yekunlaşmaq üzrədir. Qısa və konkret olaraq bu günləri hər bir ekspertin belə deyək ki, sizlərlə paylaşdığı fikirlər var. Yəni qanun baxımından qanun izahı. Bizi dinləyən, bizdən də belə deyək ki, hüququ bilən çox dəyərli, bu kitabı yazanlar var bizə baxır və bu kitabı yazıb bizə çatdıran insanlar var. Biz onun qarşısında bu fikirləri söylürük. Amma sadəcə olaraq bəzi hallarda vətəndaşlarımız bir iki cümlə bilərək məhkəməyə başvurur, sonra problemlər yaşayır. Ona görə də biz hesab edirik ki, vətəndaşlarımız ərazi üzrə hər hansı bir iş görməmişdən öncə bu sahəni bilən hüquqşünaslarla, eyni zamanda vəkillərlə məsləhətləşib müəyyən addım atmağa çağırırıq. Ümumiyyətlə, qısa və konkret olaraq, öz başına fikirlərlə bağlı sizin fikrinizi ömək istəyirdim. Bəlkə o söhbətə həm rəylə bağlı, mən onu da qeyd eləmək istəyirəm ki, artıq bu informasiya getdi, məlumat getdi. Hər bir hüquq mühafizə orqanlarında, o cümlədən prokuraturada, daxili xidmət təhqiqat orqanları var. Bu işlə məşğuldurlar. Mən sadəcə olaraq o Nəzakət xanıma elə onu bildirmək istəyirəm ki, o bir növ diqqətli olsun. Adların burada çəkdiyimiz həmin o müstəntiqlər və qeyrlər, əgər ona qarşı hansısa bir təzik mi, təqib mi, söhbəti ortaya çıxsa, dərhal sizdən əlaqə saxlasın, biz lazım ölçüləri götürək. İnşallah, Çünki bizim müsəlmanlarda bizim bu belə şeyləri bunlar başqa cür qəbul edirlər. Yox, mən hesab edirəm ki, belə hallara, neqət hallara yol verilməz. Yox, mən demək istəyirəm ki, artıq Daxili İşlər Naziri, bəli, Daxili İşlər Naziri və prokuratura artıq bizdən qabaq bu məsələlərin həllinə burada çalışır, onlara lazımlı tədbir görüləcək. Aydındır. Sadəcə olaraq mən demək istəyirəm ki, Nəzakət xanım da bilsin ki, belə bir şey ortaya çıxsa, dərhal məlumat versin bizə. Vasiləm, bizim vaxtı azalmaq üzrədir. Vətəndaşlar bu ödənişlərlə bağlı çox suallar verirlər. Ödənişlərin əvvələ siyasi çox böyükdür. Onları yadda saxlamaq heç hüquqşünasların iqtidarında deyil. Ola bilər, bunlar üçün anlaşılmazlıq ola bilər. Mən konkret olaraq, yəni daha asan da olsun deyə, dövlət rüsumu haqqında qanun var. İnternetdə hər kəs tapa bilər və bütün ödənişlər orada vardır. Bugün biz deyəcəyik, sabah yadımızdan çıxacaq. Bir də tarif şurasının qərarları var. Yəni bayaq qeyd edildi, çıxarış otur. Tamam, xidmətlərlə bağlı. Bəli, digər hətta bu qeydiyyatla bağlı, torpağın qeydiyyatına bağlı. Bəli. Bəli, məsələn həmin o tarif şurasının qərarında da çıxarış üçün nəzərdə tutmuş 30 manatdan əlavə rüsumlar, xidmət haqqıları da var. Yəni, bugün hər bir sözə əlavədir və yaxud da ki, dövlət orqanının nöqsanıdır deyə yanaşmayaq. Sadəcə olaraq ödəniş olundu, ödənişin qəbzini alın, o zaman biləcəksiniz ki, bu qanunlidir. Aynen. Qabulən, ümumiyyətlə, ödənişlərlə bağlı. Yəni, biz konkret rəqəm səsləndirmirik, biz bilirik ki, dövlət rüsum haqqında qanunda nəzərdə tutulub, eyni zamanda tarif şurasının müəyyən etdiyi qiymətlər də var. Həmən xidmətlərlə bağlı qiymətlər də müəyyən edilir. Həm dövlət rüsumu var, həm xidmət haqqı var. Bəli, bəli. Mən hal-hazırda həmin işin birini icra edib bura gəlmişəm. Deməli, ümumi məhkəmə üçün mənə etibarnamə verir. Rusiyada yaşayan vətəndaşdır. Bütün iddia məhkəmə qətnaməsi, qətnamə əsasında buna çatası pul məbləği, bəli, artıq icra edilir. Və icra olunan mərhələdə, deməli, məhkəmə üçün mənə verdiyi etibarnamədə görünür ki, bu onun adından alqı-satqı aparmaq iqtidarında deyiləm. Və mən təzədən müraciət edirəm, həmin şəxs mənə təzədən etibarnamə göndərir və mən o etibarnaməni tərcümə etdirirəm. Ona görə xərc artır. Hörmət tamaşaçısı, qanun və icra verişi olaraq biz yenə sabah bu vaxtı 14.30-dan 16 nömrəli qədər sizinlə o bir yerdə olacağıq. Biz gələcəkdə, bax, sabahki gün inşallah Allah ömür versin, bu mövzumuzu bir davam etdirəcəyik. Sağ olun, Allah dövlətimizi və millətimizi qorusun.